biz ailəlikcə istedadlar ailəsi. Yəni, sən... Hətta istedadlar nəsliyik. Bəs mənə anladı, bura gətirmişsən ki, yo, indi subay boşan. Oğlanlar var. Qulaq asırı. Uşaqlara tərbasır, niyə bilmirəm. Qadınlar görəsən, niyə görə iki qat özlərinə baxmaq məcburiyyətini hiss edirlər özlərini? Qız getdi, yarım saat içində arıqladı gəldi. Nə qədər təzminat ödəməlisən, qardaşım? 150 min TL. 150 min TL ödəməlidir. Heç bir qız Zülfünü arıqlada bilmədi. 150 min TL onu baxın bugünə sahib. Hər gecə yatmazdan əvvəl 20 dəqiqə elə mahnılar dinləyin. Nəticə, 8 kilo yarım. Onu da deyim ki, bu il 8 mükafat aldıq. İlin yaxşısı seçildi. Mən bu işdən məşğul olanda... Mənə Azərbaycanın gündəmi gəlməyə ehtiyacım yoxdur. Çünki Azərbaycanda normal musiqiyə dəyər verən də azdır, normal musiqini dinləyən də azdır. Ona görə mənə dəyər verməsələr də olar zaten. Mənə Türkiyədə dəyər verirlər, ona görə onlarla müqavilə imzalamışam, ona görə onlarla işləyirəm. Gündəmdə olmaq üçün də yazıqda hər gün şəkil çəkdim. Elvin evləndi, Elvinin həyatı düzənə girdi. Hə, Elvin? Bəli, bəli. Yəni, boynuma al bunu. 100%. Heç mi bu son neçə ildə bir eşq yaşamadın, aşıq olmadın? Son neçə ildə deyəndə hansı illəri nəzərdə tutursun? Əsəbləşəndə bilsən neyini? Əsəbləşəndə yəni evdə olan əşyaları qırıb sındıra bilər. Özünü divara, əlini divara vura bilər. Əlini divara vuraram, amma evin əşyası sındırmanı, pul verim, onları sındırım. Türkiyənin hal-hazırının top 10-luğunda mənim 3 dənə mahnım var. Toy üçün işləyirsə, orada yaracılıqdan söz gedə bilməz. Nə ilə qazanırsan bugün? Məncə toyla. Gözlərimi çox sevən, bizim ailədə ən gözəl gözü olan mənəm. Xeyr. Arzu edirəm ki, biz bu verilişi sağ-salamat bitirək, həqiqətən. Mənə sevginlən bəhsət, yad gözlərdən uzaq, əllərimdən yenə tut, hekayəmizi yazaq. Boş yerə çarpan ürəyimi, yandırdım bax sevən hislərimi. Bir padrugon var idi. Məndən yaxşı idi padrugon. Yox, səndən yaxşı deyildi, amma səndən səmimi idi. Məndən səmimi idi hətta yəni. Yox, zarafat. Mən özümdən səmimi ikinci adam tanımıram, mələk. Düz deyirsən. İndi sən mənə səmimicəsində de görüm. Padrugon nə deyirdi? Dedi ki, ged özü kəstir oranı, buramı ağlat. Yox, padrugam deyirdi ki, 4-cü dəfədə əməliyyata gedirəm. Əgər bu dəfədə ərə getməsəm, özümü öldürəcəm. Baş düşmədim, ərə getmək üçün əməliyyata getmək lazımdır. Yox, qızlar əməliyyata niyə gedir ki? Ərə getmək üçün? Ərə getmək üçün də. Daha çox. A tövbə! Daha çox olsun da ətrafında onları istəyənlər, sevənlər. İndi mən də əməliyyata getmişəm, görüm nə gəlir başıma. Amma incəlmişsən, çox qəşəngləşmişsən, doğrudan. Çox qulaq asır. Sən niyə sən o qədər ərə getmə, ərə getmə deyirsən? Mənim də subay qardaşım var. Sözün əsl mənasında subaydı. Yəni, hər tərəfli subaydı. Hər tərəfli necə olur üçün? İndi var da, amma sevgililəri var, evlənmək istəyirlər ki, evə bir qızasınlar qoysunlar. Bu anadan gəlmə subaydı. Alar. İşdirsən, özü çox xarizmatikdir ya. Saçlar indidən ağarıb. Özü bu dəqiqə Türkiyənin ən məşhur bəstəkarlarındandır. Aha. Yəni ki, qazanır, qazancı da var, evi də var. Hələ mən yaşayıram ondan eyni evdə, amma evlənsə çıxacam da məcbur evdən. Yox, hər şey görürsə açıq aydın deyirəm sənə. Səndən qalaram, səndən qalaram. Səndən adama ziyan gəlməz, yox, sən olar. Mən yaxşı baldız olaram, valla yaxşı baldız olaram. Mən gəlinimi sənə yeyinəyərəm, gəlinimi əl üstündə saxlayaram. Məndən kismət ola qardaşımı da çağırmışam. Ki, burada tanış olasınız, qaynaşasınız, isiniz, şəxsiniz. Yaxşı, gəlsin daha, gəlsin. Özdə ürəyə gedir sarışın qızlar üçün. Gör kimi ev aldım özümə, düzdür, bunu da kredit almışam, hələ də kredit verim. Gəldim həyət evinə, ilk dəfədir ki, mənim evimə qardaşım gəlib. Gəlsin görək, gəlsin. Ay, ikiniz bərabər gəlmişsiniz. Quzu kəsərəm elə sizə. Necəsiniz? Qardaşımdan kürəkənin bir yerdə gəlib. Heç olmaz əl dolu gələrdiniz. Gələndə soyuducuya cumursunuz, birinci. Gələndə fə inşallah. Mələk. Ay, mələk. O yox, o zannetdi, mənəm boş. Sənə tanış edin. Bax, o qardaşımdır, Zülfü. Tanım, mələk eləcə oturubsa, az bir səmimi otur. Mələk özünü ərə verdirəcək qız kimi baxır. Mən gözləyirəm də, görüm qarşı tərəfdən hansı hərəkətlər olacaq, reaksiya olacaq. Verişdən sonra danışaq. Ağır ol deyə biraz elə bil ki. Yaxşı tərəfləri çoxdur, doğrudan. Əyləş, xoş gəlmişsən bacımın evinə. Sağ olun, yaxşı tərəfləri çox. Bu da mənim o biri qardaşımdır. Azərbaycanın bir nömrəli aranjmançısıdır.
Bilirsən də bu gün musiqilərin qəlbi ruhu harda döyünür o aranjmanda. Düzdür. Biz ailəlikcə istedadlar ailəsi. Yəni, sən... Hətta istedadlar nəsliyik. Çünki çox tərifləmə, çox tərifləmə gözdəyə. Genişdir. O tərəfdən Emil Bədəlov var. Bu tərəfdən Zülfü Bədəlov var. Elvin Musayev var. İndi sən mənə yarı de görüm. Yarı Bədəlovdur, yarı Musayevdir. De görüm Subaydı. Elvin, Elmiyyə, Elvin mən bacımın həyat yoldaşıdır. Onda niyə tərifləyirsən? Az qala mən bəyax xalat geyindirəsən. Tərifləyirəm ki, hamı görsün, tanısın. Bu qardaşım da. Qalıb onu tərifləyirsən. Qardaşım da ki, qardaşım heç də. Qardaşımın vallahi billahi, bəyaxdan fikirləşəm tərifləməsi harasını deyim. Tapırsan nəsə demək. Düşdürəm. Birisi istədi bu jaketi çıxart. Yox. Bacımın evinə gəlmişsən. İçəridə var, otaqda köynək zatlar geyin. Evdən gətirmişəm hər ehtimala qarşı. Çox sağ ol. Hə. Xoşbəxtsən. Ay mələk. Canım mənim. Onların yenə yaraşıqlı dostları var idi. Nə oldu axı? Yox, indi də var. O da getdi. Sadəcə olaraq əldən getdi. Çatmadı mənə. Sən inandırım ki, mənim yaxın çevrəmdə o qədər rəfiqələrim var ki, həmişə məndən soruşurdular ki, necə olur ki, bu yaraşıqlı olanlar bir araya yığılıblar, belə bir yana dost komandası olublar, dost heyət olublar. Hı-hı. Çox yaraşıqlı diyor. Kimdə gəlir? Vız-vız baş da əslində vız-vız baş. Saçını da çox vaxt daranmış. Gəlsin bugün, də, bugün. Biz qalmış o bu yaraşıqlı olanların əhatəsində narahat olmaq. O da gəldi. Amma əldən gedib o. Evləndi, itdi, batdı. Amma bir mənə maraqlı ki, evlənəndən sonra saçına daraq vurmur. Niyə bilmirəm? Alo!
bir-birinə sevirəm deyə. Sözləri Zülfü Bədəlova aiddir. Nə tanışırsan, nə danışırsan. Aranjmanı da ki, Vüsal Həsənova aiddir. İfası da mənə aiddir. Elvin, Vüsal Həsənov kimdir, Elvin? Ey Vəsili. Ay, mələk. Doğurda. Səni xoş gördük. Ay, mələk. O niyə həyətdə saxlamışsınız bəs? Çağır gəlsin. Uşaq həyətdə qalıb, e. Birazdan zəng vurarsız, xahiş edirəm, bu da gəlsin. Maşında oturub gözləyir. Ay, mələk. Ay, can. Mələk özünü göstərir, üçümüz də zəng edir. Üçümüz də? İndi o biri kimdirsə, ya qismətim olacaq, ya da olmayacaq, bilmirəm də. Üçümüz də zəng edirsiniz. Sən zəng edirsən. Mən çoxlu zəng edirəm. Bu çoxlu zanitdir. Bu çoxlu zanitdir. Aa, bəs mənə anladı, bura gətirmirsən ki, yo, subay oğlanlar var. Qulaq asır. Nə idi başıma gəldi mənə? Bugün boşdur, bugün boş. Sən ki, bugün hamımız boş olun. Sevgidən mahnılar yazırlar, sevgidən mahnılar oxuyurlar. Amma heç birinin də, yox, heç... Aa, heç heç birinin nə idi? Dedim, mahnı yazan odur da. Qəlbində bu boyda da sevgi hissi yoxdur, ay bacı. Sual verdi, niyə yoxdur? Nə bilim, meydan neçə ildir verir bu sualda? Necə yoxdur ki, mən elə mahnılar yazırım? Hardan gəlir bəs o? Hardan gəlir bəs o? Vaxtilə yaşanmışlardan. Vaxtilə yaşanmışlardan? Vaxtilə yaşadığımı 18 yaşında yaşamışsan. Elə ilk mahnımı 17 yaşında yazmışam zaten. Bildim də, elə o dövrdən bu dövrə, yəni insan bir ilhama gələr, insan bir nəyinsə xatirinə yazar, pozar. Ya biz qurbanız, biz ona mahnı yazsan, biz onun sən simasını düşünərək necə ona mahnı yaza bilərsən? Mənim, mənim sifətim. Sual kim fikirləşir ki? Mənim fikrim. Sifətə bax. Ay, sən isti deyilsən ha. Bir yaxlarım yaxam açıq idi. Dedilər ki, pis görsən. Aç baxım. Belə yaxşıdır. Ay, normal, niyə boğmursan özü var, qardaş? Belə necədir? Yox, elə yox. Bağla da, evli adamsan. Bağla, yaxamı bağla. Belə yaxşıdır. Hə. Deyiləm, hə. Şükür Allah, ay Allah, sizin finalinə canım. Necəsiz, nə edirsiniz? Ay, aman aman. Yaxşıyıq. Elvin! Uşaqlara tər basır, niyə bilmirəm? Evimin kondisioneri çünki yoxdur hələ. Bəli, gərək deyək. Yay gərdi, oca kondisioner almaq lazım. Başa düşmədim, qardaş görsən, kondisioner aldı evimdə. Yaxşı, kreditin verib qutaram bir yerə, bir gözlə. Sən öz evindəkindən danışır, mənim evimə adilini almaq lazımdır. Mənə limon yoxdur. Bax, gör soyuducuya. Mən baxım. Limon buradadır, onu soymaq lazımdır. Acdığımız olaraq bir dənə. Valla. Yay gəlib, qızlar gözəlləşib, Elvin. Hamı gözəlləşib. İnsanların içi qıpır-qıpırdır. Amma bugün, qadınlar görəsən, niyə görə iki qat özlərinə baxmaq məcburiyyətində hiss edirlər özlərin? Qadın özə baxmalıdır da. Hə? Qadın özə baxmalıdır. Bu nə sualdır, yövürsən? Sən o, bax, arıqlayır, əl qatıb özünə. 8 kilo yarıq. Mənim kimi. Qız getdi, yarım saatin içində arıqladı, gəldi. Mən sağlam arıqlayıram. Minlə şey edirlər orada. Neynirlər? Sən neynədirlər burada? Lipasak. Lipasaks əməliyyatı. Min dənə deyil, bir dənə dəmirdir insan bədəninə yeridirlər. Bəli, bir dənə dəmirdir, min dənə deyil və onunla da yağları çəkilir. Əslində o da sağlıqlıdır, yəni o qədər ziyanlı deyil. Əgər burada oturmuş olsun. Yəni iradəsi olmayan adamlar üçün normaldır da. Mən iradəliyəm. Çox. Görək də. Ağam da var iradəli. Gedirik çörək yeməyə saat 9-da, məsələn. Ətəbə, düzüm demə sonra. İrəm, sözü gedək də, oturaq çay içək, biraz dərdləşək. Yoxa, al, getmir də mən. Deyirəm, niyə? Geçsəm orada çoxlu yiyəcəm. Takışda mən evə gedim ki, ac qalım, ac yatım. Deyə, bax, gedir belə qızların hesabına, qızların acığına. Görək, axıra kimi olacaq, yoxdur. Arıqlayıram, axıra qədər getmir. Bilirsiniz də, o arıqlamasa nə qədər təzminat ödəməlisən, qardaşım? 150 min TL. 150 min TL ödəməlidir. Ay, qız, bəxtə ver başıma. Kim ödəyir oxuma? Gedib Türkiyədə kontraktlı müqavilə imzalayıb gəlibdir musiqi şirkəti ilə. Ona görə orada şərt qoyublar ki, arıqlamalısın. Şərt qoyublar. Heç bir qız Zülfünü arıqlada bilmədi. 150 min TL onu baxın bugünə sahib. Gedir saçların kəstirir, dırnaqların kəstirir. Siz hələ onu evdə qara maska üzünə çəkəndə görəsiniz. Bəli, kişilər bugün özünə baxırlar. Və bu da mənə çox xoşdur, de, baxın. Gedib, baxın döymələr və döymələrinin sayını artırır. Özünü xarizmatik, yaraşıqlı hesab edir ki, elədir. Sağ ol, təşəkkür edirəm. Mən çox istəyirəm, yoları. Dördüm çox istəyirəm. Dinləmə modundayam. Hər gün gəlib etdiyimiz evdir. İndi prosto dinləmə. Dinləmə modundayam. Nə modundasın? Dinləmə. Onda bir söhbətlər var. Onda bir söhbətlər var ki. Xəbər, sən İnstagramda yaman aktivsən. Sosial şəbəkədə. Eyza Seycahan tərk edir İnstagramı gedir. Yaxşı. Niyə etməsin? Niyə? Maraqlı paylaşımlar olur.
lazımsız insanların lazımsız musiqilərindən. Nə bilim, mən nə soruşam? Hər gün paylaşırlar, mən də məcbur hər gün onlara baxıram. Yox, bacım, bir şey deyim də, bəzən deyirlər ki, sosial şəbəkələrdə lazımsız musiqilər çıxır qabağımıza, nə bilim, nə. Instagramın bir dənə belə bir funksiyası var. Sən kimləri izləyirsənsə, daim olaraq onlar sənin qabağına çıxır. Məsələn, mən ancaq xariciləri izləyirəm, türkləri izləyirəm və mənim qabağımı, mənim Instagram səhifəmi açsaz, bax indi axtarış lentində. Bir dənə Azərbaycanla, Azərbaycanın şov biznesi ilə bağlı heç kim çıxmır. Mən gələk, məsəl üçün, sənə girim, ayrıca baxım ki, hə, Yumanın paylaşımları çıxsa məndə. Çox üzr istəyirəm, bu axtarış lentinə girəndə daxil olanda, orada o gün ərzində paylaşım olur və həmin o trend söhbətdə, olsa çıxır qabağa. Xeyr, çıxmır, məndə çıxmır, çünki mən daim olaraq xaric izləyirəm. Vallahi billahi, məndə bayram nurluda baxırsan, çıxmır. Çünki baxırsan, bayram nurlu çıxır. Bir dəfə baxdım bəzdir. Bir dəfə baxdım, dişir o siyahı. Həm biraz arıqlamağım da onlar kömək eləyir. Yəni o musiqilər falan olar. Ət təkən musiqilər. O da mənim pəhrizmə daxil olan bir şeydir. Yəni hər gecə yatmazdan əvvəl 20 dəqiqəli mahnılar dinləyin. Nəticə, 8 kilo yarım. Səndə tökülür də, camatlı bir görsən, geri iştaha gəlir, geri çölə yiyir. Təəssüf. Bir də mənə oğlanları, mənə başa çatmır mənə. O kişilər şəkilləri paylaşırlar, belə bədənlərin, özlərin. Baxışlarım. İdmana gedirlər, hər idman zanına girəndə selfie eləyirlər. İdmanı belə də. A, niyə, qızlar eləmir? Qızlar da maraqlı görsənir. Qızlar da maraqlı girən kimi ora suyu tökürlər üstlərinə, sonra şəkil çəkirlər ki, məşq vaxtı. Bəli. Məşq eləmir, suyu tökürlər üstlərinə, tərrəb. Mən də eləmişəm, bir dəfə eləmişəm. Mən də eləmişəm. Güya idmandayam. Keçən il. Bir dəfə. Mən də eləmişəm. Baxdım ki, yarım saat var, yarım saat var, nə fitness. Dedim, ey, bax, şəkil çəkdirim, çıxarım. Heç olmasa şəkil çəkdirim. Getdim, əziyyətlə əlimi dəyişdim, girdim fitnessə, diyandım, heç nə yox. Güzgüləm, dəyəm, belə çəkdim, biraz da belə saçımı başıma qaldım. Qırğın məşq edin. Bilən şəkil çəkdim, çıxdım, ürəyim sıxıldı, qurban olmayı. Orada saatlarla necə məşq edir bu qadınlar? Görürsə, ona görə gedirik heyinə altına. Qulluq eləyənimiz yoxdur. Hələ o sakirdir, birazdan gəlib soyuducuya girəcək. Amma deyim şey var, dietik xlepsilərim var soyuducuda. Yanında nə var, quru-quru neyəm? Hamza dietikdir. İçinə kərə yağı yeyirsən, pomidor xiyardan da çeyirsən. Elvi. Haycan, buyur. Belə getdiyin verilişlərdə qan eləyirsən, eşitdim. Mövzuya uyğun yəqin dəyişir də. Yəni, həmən momentdə yəqin qan eləyir. Sən bilirsən də, mən X magazinə başlayandan, artıq bir ilimiz olacaq da, onu da deyim ki, bu il 8 mükafat aldıq, ilim yaxşı seçir. Təbriklər. Sağ olun. Amma bu magazin dövründə tanımadığım nə qədər aranjmançı tanıdım. Hamı musiqiçiymiş. Yəni, nədə aldılar hamısı? Yox, ümumiyyətlə, hə, mahnılar xəbər turlarımda hamı mahnı yazdırdı. Tanımıram kimdir, nəçidir. Nə qədər aranjmançı, nə qədər musiqiçi var imiş bu Azərbaycanda xəbərimiz yox. Var, danış. Mən 2003-cü ildən bu işləm məşğulam. Sən işdə, sən Günay İbrahimi ilə duetin də var hətta. Artıq. Yox, mən bu işləm məşğul olanda Günay yox idi. O da yox idi. Bundan 2007-də çıxıb, bəli. Yəni, 16 il az müddət deyil mənə gəlir, peşəkar aranjmanla məşğul olmaq. Yetərli bir. Əsas illər deyək ki, əsas o illərdə göstərdiyi məhsulun keyfiyyətidir, nəticələrdir. Elə adam var ki, 30 ildə oxuyur, amma nə oxuyur, nədən oxuyur? Məlum məsələ deyil, amma cəmaat onu alqışlayır. Məsələn, misal. 40 ildə oxuyur, hələ də bir şey yoxdur. 40 ildə oxuyur. 40 yaşım onu belə qoymasın. Ölərəm. Mən bu insanı gündəmə gətirə bilmirəm. Gətirə bilməsən, ağa, gərək məni noldan başladasan, sferə uyğun gərək tənzimləyəsən, başım üstü kimlərsə diyansın, zülfi kimlər olsun, nə bilim. Zülfi özünü gündəmə gətirir. Məsələn üçün də, yəni... Mənə Azərbaycanın gündəmə gəlməyə ehtiyacım yoxdur. Çünki Azərbaycanda normal musiqiyə dəyər verən də azdır, normal musiqini dinləyən də azdır. Ona görə mənə dəyər verir məsələlər də olar zaten. Mənə Türkiyədə dəyər verirlər, ona görə onlarla müqavilə imzalamışam, ona görə onlarla işləyirəm. Açıldı qardaşımın dərdi. Bəli, mən yaramı təzələməyim, xaric edin. Dur, mənə də döyü qaqaş bir dənə burada. O bir böyük mövzudur, ona görə bir mövzudur. Yaralı yerim deyir. Ətin yemiyəyəm. O üstündə sən nə qədər dalaşırıq. Bilsən nə qədər dalaşırıq onun üstündə. Əslində, biraz haqlıdır, deyək, aktrisa, aparıcı. Nə olsun? Nə olsun? Bugün gündəmdə kimlər var, mələk? Hə, gündəmdə deyilik.
Gündəmdə olmaq üçün də yazıq da hər gün şəkil çəkdim. Onu gündəmdə olmaq üçün əmirəm. Mənim o xəstəliyimdir şəkil çəkdirmək. Hamı bilir, gündəmdə olmaq üçün əmirəm. Gündəmdə olmaq istəsən, bizim bilirsən ki, nələr-nələr eləmək mümkündür. Nələr eləyərik biz. Biz istəmirik axı. Mən də bax onlardan danışım. Nələr eləyərik. Onlar eləyirlər onları. Ona görə gündəmdə olurlar və sənəd işləri qalır kənarda. Özləri ad olaraq tanınırlar. Amma nə iş görürlər bilinmir. Özü kompleksiz insandır yəni. Bir qram şey işlərinlə yox, hansı hərəkətlərlə tanınırlar. Əlbəttə. Kompleksim yoxdur, yoxdur. Hə. Yoxdur. Nə indir deyir, əyi deyir. Yaxşı eləyirəm, necə bilirəm. Yaxşı eləyirəm, yaxşı eləyirəm. Kompleks olmamaq yaxşı bir şeydir bu sənətdə. Sadəcə olaraq... Yox, sənətlə bağlı deyil bu, mənim özümlə bağlıdır. Yox, sənətdə kompleksim var, o başqa. Sənətdə lazımdır yəni. Sənətdə, amma əslində sənətdə biraz çərçivələrim var. Yəni, eləmərəm bəzi şeyləri. Çərçivə deyən kimi ağla bir sənə nə gəlir? Çox acığım gələn bir sualdır. Harada gelirsə sual adamı verirlər. Mən də bir dəfə cavab verdim. Mən nə qədər dövülməmişim, dedə reklamlara gedək gələcək. Heç mi bu son neçə ildə bir eşq yaşamadın, aşıq olmadın? Son neçə ildə deyəndə hansı illəri nəzərdə tutursun? Elvin evləndi, Elvinin həyatı düzənə girdi. 100%. Əvvəl zəhləm gedirdi səndə. Bilirəm. Kim idin ki, mənim haqqımda danışırdın? Bizi izləyən əziz subay xanımlar. Mən nə deyirəm bunu? Bizlə quda olmaq istəyənlər. Heç kim istəməsin, pisəm. Aparıcı da reyting istəyir, o aparıcıya reklamağa dəyilməz. Türkiyənin hal-hazırının top 10-luğunda mənim 3 dənə mahnım var. Bizim müğənnilər elə bilir ki, mən ulduzam, mən ulduzum, mənə pulsuz mahnı verir mənə. Sənin kimlərin buraxdığı səhvlərdir. Bax, belə qara-baqara sizi izləyir. Musiqisi səhnə üçün işləmək. Sən nəyə qazanırsan bugün? Mən çox toyla. Mənim sənətim var, mən otururum divanda, kimsə gəlib mənə kəşf eləyəcək, mənə dəyər verəcək, o dövr Bəli. Deyil. Bu dəqiqə o dövrdür ki, sən özün özünü reklam etməlisən, özün özünü PR etməlisən. Ya siz yaxşı deyilsiniz, ya da özünüzü orada görmürsünüz. Özümü orada görmürəm, amma və o demək deyil ki, ona efir pisdir. Yaxşı bir... Sənətində nə qədər pul xərcləyib, yəni reklamına, ona görə də o olmalıdır da. Cəmaat üçün oxumalısın, cəmaat hansı havaya oynayırsa ona uyğun oxumalısın. وَالْجَمَعَةِ بَرِبُوا دَبِينَ Sən otur. Əsəbi. Dəli. Çılğın. Mən... Ay səni. Mən yanan bir vətəndaşam. Gecələr sarılar, sabahları bir ki oyanardıq. İndi sən mənsiz, mən sənsiz, bir-birimizsiz qaldıq. Heç mi bu son neçə ildə bir eşq yaşamadın, aşıq olmadın? Son neçə ildə deyəndə hansı illəri nəzərdə tutursun? Elvin evləndi, Elvinin həyatı düzənə girdi. 100%. Əvvəl zəhləm gedirdi səndə. Bilirəm. Kim idin ki, mənim haqqımda danışırdın? Bizi izləyən əziz subay xanımlar. Mən nə deyirəm bunu? Bizlə quda olmaq istəyənlər. Heç kim istəməsin, pisəm. Aparıcı da reyting istəyir, o aparıcıya reklamağa dəyilməz. Türkiyənin hal-hazırının top 10-luğunda mənim 3 dənə mahnım var. Bizim müğənnilər elə bilir ki, mən ulduzam, mən ulduzum, mənə pulsuz mahnı verir mənə. Sənin kimlərin buraxdığı səhvlərdir. Bax, belə qara-baqara sizi izləyir. Musiqisi səhnə üçün işləmək. Sən nəyə qazanırsan bugün? Mən çox toyla. Mənim sənətim var, mən otururum divanda, kimsə gəlib mənə kəşf eləyəcək, mənə dəyər verəcək, o dövr Bəli. Deyil. Bu dəqiqə o dövrdür ki, sən özün özünü reklam etməlisən, özün özünü PR etməlisən. Ya siz yaxşı deyilsiniz, Buyur. Ya da özünüzü orada görmürsünüz. Özümü orada görmürəm, amma və o demək deyil ki, ona efir pisdir. Yaxşı bir... Sənətində nə qədər pul xərcləyib, yəni reklamına, ona görə də o olmalıdır da. Cəmaat üçün oxumalısın, cəmaat hansı havaya oynayırsa ona uyğun oxumalısın. وَالْجَمَعَةِ بَرِبُوا دَبِينَ Sən otur. Əsəbi. Dəli. Çılğın. Mən... Ay səni. Mən yanan bir vətəndaşam. Gecələr sarılar, sabahları bir ki oyanardıq. İndi sən mənsiz, mən sənsiz, bir-birimizsiz qaldıq. Fərqi var Sən ayrı, mən ayrı Belə olmaz Ürəyimi al
üstədən atıb gedən biri ilə yox alınmaz. Bu qədər də söylə, kimə lazım, nə lazım? Söz musiqi Zülfü Bədəlov. Söz musiqi Zülfü Bədəlov. Aranjman Elvin Musayev. Aranjman Elmi Musayev. İfası Zülfü Bədəlov. Vüsal dayanmışdı studiyada yalnızda. Dəstək olan Vüsal Aziyev. Bombadır, bombadır. Türkiyədə də ifa eləyib Bərkay. Türkiyədə ifa eləyib Bərkay. Bugün isə yayımlandı mənim evimdən. Yes. Gördün necə birləşdirir ikkədi? Ay Vüsal. Ay Can. Necədir evdə vəziyyət? Evdə? Yaxşıdır, əladır. Yaxşıdır hər şey. Yaşlı vaxtında evlənmişəm. Yaşlı vaxtında evlənmişsən? Mən qoca vaxtında evləndim. Bəs adam evlənir ki, cavanlaşsın da. Cavanlaşmaq istəyirəm də, amma görürəm, yenə ağ tüklərim çoxalıbdır. Ağ tüklərim çoxalıbdır. O başqa fikirlərdəndir. Sən? O başqa fikirlərdəndir. Yəni, söhbət nədən gedir? Ağ tüklər, yəni zarafat təbii ki, amma məsuliyyət yəni böyüyür. Artıq istəyirsən ki, sən ailənin başçısan, sənə evdə gözləyən var. Məsuliyyətdə olursan. Özür sən, sən də axı gözləyəm, qaçıq içə evə gedirsən. Gedir, gedir. Niyə? Gedir. 11-də evdə oluram. Maksimum 12-də. Yəni, məsuliyyəti istəyəmək lazımdır. Ona görə düşünürsən ki, evdə səni gözləyən var da, hər halda. Əgər məcburi işin yoxdursa, dostlarla saat 12-yə kimi yekunlaşdıra bilərsən. Onlar avaradırlar. Ya, o da evin yanında olur. Yəni, evin bir addımındadır. Qonşuq, qonşuqdur. Yeni yasamalı qalır. Doğrudan. Sizdən bir tün aşağıda qalım, KTV-nin yanında qalım. Doğrudan. Klinusun görür. Ona görə
Ona görə kimi bərabərdilər də bunlar. Məsələn, bax, Elvin evləndi, Elvinin həyatı düzənə girdi. Hə, Elvin? Bəli, bəli. Yəni, boynuma al bunu. 100%. Yeri gəlmişkən, bizim daimi bir izləyicimiz var ekran qarşısında, Sevil xala. Sevil xala, öpürəm səni. Ay, Sevil xala. Mən də öpürəm, salamlayıram buradan mamamı. Ha, var, yo, Sevil xala. Allah ömür versin. What are you doing? Hə, bax, evlənib həyatı düzənə, səliqəyə girən insanlar da var. Bəli. Artıq məsləhət də görürəm. Məsləhət də görür. İki qat məsuliyyətdir, məsuliyyətlidir və o məsuliyyəti Elvin özündə hiss eləyib. Mən niyə baxıb deyirsən? Sənə baxıb deyirəm, sən də məsuliyyətli olasan, evlənəsən. Gec gündən evə gəlməyən adamam, indi 8-də evdə oluram. Günlərlə evə gəlmir. Gəlmirdi. İndi niyə gəlirsən? Arıqlayıram Fəhrizə görə. 150 min TL-yə görə. 150 min TL səni evə gətirir, hə, qardaşım? Yox, əslində 150 min TL səhzdə, orada klip zaman çəkiləcək. O klipdə heç olmasa normal görsənək. Ay, mələk. Bir dənə kondisioneri almaq lazımdır. Ay, mələk. Can mələk. Ay, mələk. Kondisioner azıbıcaq. Soyduz, yox. Kondisionerdir. Yoxdur. Kondisionerləşdirici. Kondisionerləşdirici. Bizim sözdür, benərmlər sözdür. Ay, mələk. Ay, can. Heç mi bu son neçə ildə bir eşq yaşamadın, aşıq olmadın? Son neçə ildə deyəndə hansı illəri nəzərdə tutursun? Dəyək bilimdə. Mən səni son iki ildə, son iki ildə yaxşı tanımağa başlamışam. Yox, elə bir eşq olmadı. Əvvəl zəhləm gedirdi səndə. Bilirəm, eşdirdim. Acılım gəlirdi səndə. Sən əvvəl məndə niyə düşmənçilik eləyirdin? Mən onu başa düşmürəm ki, açılıb da səfərkə danışaq. Nə bilir, mən dedilər ki, mələk sənin arxanca danışır, dedim o, mələk kimdir axı mənim arxanca danışır? Heç mələk, Zümanı, yox, heç mən sənə tanımırdım, necə danışa bilərdim arxanca? Sən kim idin ki, mənim arxanca danışırdın? Amma indi, sən bir şey deyim, amma indi gülürük, biz sən niyə gülürük? Çünki danışan biz deyirdik. Biz deyirdik və çünki biz ağlı insanlarıq, çünki nə sən, nə də mən o sözlərin arxasınca getmədik. Yəni, ona görə indi oturmuşuq burada. Bugün bizəli kişilər, bugün kişilər qadınlardan betər söhbət eləyir, qadınlardan betər qeybət eləyir, qadınların arxasınca daha ürəkdən danışırlar. Biz yalan olmuşuq, hə? İki dəqiqə necə adamın adını çıxardır sizə. Dürənləri bir məclisdə idi ikimiz də, yadımda? Bəli, bəli. Sakit oturmuşdum. Nə qədər ad çıxartdılar, indən söz edirlər mənə. Nə dedilər ki? Nə dedilər ki? Nə dedilər ki? Hamıya maraqlı gəldi. Nə dedilər? Trip atır, neyib elə, özünə razı. Hələ dedilər, özünə razı, trip atır. Heç dedim, o saat sakit oturmuşam. Yəni, indi də eyni şey siz eləyirsiniz. Oturmuşuq burada kişilər bilə kişilər. Zövb, sən çox agresivsən. Bəli. Bu xasiyyətini heç cür tərqidə bilmirəm bu insanı. Hə. Çox agresivsən. Emosionaldır, həddindən artıq. Hə? Emosionaldır belə. Yox, elədir. Əsəbləşəndə bilsən neyini? Əsəbləşəndə, yəni, evdə olan bütün əşyaları qırıb sındıra bilər. Özünü divara, əlini divara vura bilər. Adamı, yəni, şiddət belə uyğulaya bilər. Əlini divara vuraram, amma evin əşyə sındırmanı. Pul verim, onları sındırım. Acılıb düzülə. Mənə sevgindən bəhsət, yad gözlərdən uzaq, əllərimdən yenə tut, hekayəmizi yazaq. Boş yerə çarpan ürəyimi yandırdın bax sevən hislərimi. Hər gecə açıb əllərimi, Tanrıma yalvardım. Səninlə ayrıldıq bir zaman, adi həyatda qovuşmadan, bir-birimizi tanımadan. Ay, məni niyə susturdunuz? Gül kimi oxumuşam, mən orada. Qadan mən ayaqda. Haradadır, haradadır. Kimə deyil, görək siz tərəfəm. Ay, ki, zarafat edirəm. Hamı bilir ki, zarafat edirəm. Qardaşım. Azərbaycan bizim milləti bilirsən, də? Qardaşım. Ey, bizi izləyən əziz subay xanımlar. Mən nə deyirəm bunu? Bizlə quda olmaq istəyənlər. Heç kim istəməsin, pisəm. Sındırıram hər şeydir. Mənim qardaşım çox ürək təmiz, çox safdır. Onun elə kökmək topmuş, mutluş olmağına baxmıyor. Hələ belə, amma. Doğrudan safdır. Onun saçı əbəs yerə ağarmayıb ki, çox bilmişliyindən ağarıb, yaxşı bildiklərindən ağarıb, uca dağların başı qar olar həmişə. Uca dağların başı qar olar. Deyirəm balaları. Doğrudan, bugün Azərbaycanda hamı deyəcək ki, qardaşız deyə tərifləyir. Qardaşım da, bax, mənfi tərəflərini də didim də. Yəni, mənfiləri həddindən artıq çoxdur. Yəni, adamın üstündə Allah vardır, amma evdə. Yəni, həddindən artıq çox mənfiləri var.
Və mən şəxsən bir başqa bir xanım olsaydım, belə bir insanla ömür boyu yola gedə bilməzdim. Amma məqsədin nədir bu? Sən bunu çağırmaqsan deyirsən. Amma istedad çağırdan onun üstünə ikinci bir adam tanımıram Azərbaycanda. Heç kimin WhatsApp-ına, heç kimin Instagram ünvanına Türkiyənin ən məşhur dahi belə sözün əsl mənasında ulduzları yazmaz ki, ona yazırlar. Sağ olsun, o da bacısına dəstək olaraq X magazin üçün çox məlumat verir, çox məlumatlar toplayır, heç nə də eləmir, Allahın bir şəklini. Deyirəm, o görüntülü danışırsan da, o, nə olar ki, gəlin bir dəfə mən də belə girim o görüntünün arasında deyim. Niyə sərf eləyəndə mənə göstərmək? Olmaz ki, mən yeni işdə çıxardan çağırasınız, yeni işlərimi deyim, niyə? Niyə ki? Ancaq orada olanda nəsə çəkmir. Yeni işlərdir deyirsən də. Vay, çox qırğındır. Azərbaycan verişlərinə, aparıcılara. Aparıcıların bir şey yoxdur, aparıcı da reyting istəyir, o aparıcıya reklamağa dəyilməz. Küsüb də, görsün, küstürməsiniz. Mən reyting istəmirəm, əzizim. Amma bir vaxt zaman var, o zamanı gözləyirəm mən. O zamandakı ancaq bacısının verilişinə çıxacaq. Dünya şöhrəti ulduz olandan sonra mən onun pulunu ödəyəcəm, o gələcək verilişə çıxacaq. Amin. İnşallah. Amin, inşallah. Amma yaradıcı adamlar həmişə biraz xasiyyəti problemli olur. Yəni, yaradan insan həmişə fərqli olur. Məni qıran başqa şeylərdə, məni qıran bana... Elvin özü də bilir, hər gün münaqişə eləyir hətta. Yəni, Elvin özü də bilir ki, mən biraz cəhətdən çox şeyəm. Yəni, sadəcə olaraq zülfədə daha çox. Aqressiya var, o da niyə? Çünki milləti axı başqa yerə yönəldirlər. Özü bir negatifə yükləyirsən, mənə yandıran odur. O qədər zarafatlaşırıq, amma əslində bizim də dərdimiz indi. Əslində, bu qədər zarafatlaşsaq da sözündə həqiqət var. Təbii ki, bu qədər əziyyət çəkilir, yəni əziyyətləri göz qabağındadır. Keyfiyyətli işlərə önəm verən keyfiyyətli yoxdur. Keyfiyyətli işlər görür. Dəyər verən yoxdur. İçi Vüsal qarışıq. Vüsalda olan səz, Vüsalda olan səhnə görüntüsü. Bəli. Yəni, başqa kimdə var ki? Amma zaman o dəyəri verir, geç tez verir. Yəni, elə şey yoxdur ki, insan əziyyət çəksin. İllərlə işləsin və sənin dəyərin verilməsin. Olmur elə şey həyatda. Olur, gec olur, amma olur. Amma o dəyər verilir. Mənə niyə ülkədə daha çox dəyəri verilmədilər, Azərbaycanda yox? Verən var, yenə verilər. Verilər, yox, verilər. Sadəcə demirlər. Demirlər. Yəni, dəyər verib, mən bir şey anlamıram. Dəyər verib Türkiyə nə edir? Sadəcə kontrakt bağlamışsınız da, siz düzdür. Axı, bizdə o kontrakt bağlayacaq şirkətlər yoxdur ki, sizlə... Mən kontrakta qədər Türkiyədə çox iş görürəm. Kontrakta qədər. Kontrakta o işlərdən sonra mənə təklif elədilər. Təklif eləyəndə Nasuh Yalçıqdaşdı, İlyas Yalçıqdaşın abisi. Xeyli insanlar bizdə Azərbaycanda yoxdur. Yox, mən indi tək ona şirkətlər yoxdur bizə, sizə o pulları ödəsinlər. Sinan Akçıvalı Mustafa Cəcəliyin duetini eşitdi. Balaca ölkədəyik. Türkiyənin hal-hazırdakı da onluğunda var, top onluğu. Türkiyənin hal-hazırın top onluğunda mənim 3 dənə mahnım var. Heç nə demirəm sənə, bir dənə şey deyim ki, Türkiyədə hava limanından çıxanda, buradan ki, Instagrama hekayə bölümünə yazır ki, məsələn, sabah İstanbula gəlirəm. İstanbul hava limanından çıxanda millət onu qarşılayır. Ən azından, millət onu böyle olmasa da, amma gələnlər vardır, maşınsızsınlar, maşınlar, belə də adımı xoş gəl ki, dəyər verirlər, sanatçısın, sanatçısın, dəyər verirlər. Mustafa Cəcəliyinlə Sinanın axınca duetinə qulaq asmışsan? Yox. Yox, qulaq asmam. Sən Lipasakşın əməliyyat masalalarından durursan ki, nəyəsə də qulaq asasan? Qulaq asacam, dinləyəcəm. Belə gəlin olmaq istəyirsən sən bizə? Zato, mən Zülfü bəyənlə eyni verilişdəyəm. Babı, gələcəkdə bunu sənət kimi saxlayacaqsın. Mən ondan eyni verilişdə oturmuşum, heç kim mənə şey deyə bilməz burada. Orada ne qədər təvazökkarsan sən. Amma Elvin çox sadədir. Elvinin işləri Zülfüdən də bəlkə də qat-qat artıqdır. Bəli. Çünki o ondan öncə də artıq bu işin içində idi. Yo, ona da layiqdir hala. Ona da layiqdir. Amma... Qaralara bürünüb, niyə oturub burada onu bilmirəm. Çünki burada dəyər verən yoxdur. Çünki bu bazarda o qədər belə şeylər çıxıb ki, insan musiqiçilər çıxıb ki, bilən deyəcəksən, çıxıb ki, bu da artıq öz dəyər verə bilmir. Çünki buna müştəri yaxın, bir müğənniyə yaxınlaşanda bir sifariş verən. Sən müğənniyə müştəri kimi nə vaxt baxmayacaqsan? Onda bəlkə düzələr. Amma bir yenə şey var. Bizim müğənnilərə, müğənnilər mahnı götürürlər. Pulunu ola bilər ki, hissə-hissə ödəsinlər və yaxud da, ay, çox bahadır, istəmirəm. Ay, biri oxuyur, atır pulunu illərlə deyilir. Hissə-hissə ödəmirlər. Heç ödəmirlər. Evin qapsazan gəlirsən, döyürsən, onda da deyir ki, sabahları. Ödəmirlər. Və bizim müqayənlərdə bir şey var, onlar mahnıya pul verməyi sevmirlər, yəni pul xəcdəmirlər mahnıya. Yəni, yaxşı mahnı, ona görə də, bax, yazılsa belə, bəstələnsə belə, qalır qıraqda, hansısa şiqafda polkada, yəni bizim müqayənlər gəlib onu almır. Bizim müqayənlər elə bilir ki, mən ulduzam, mən ulduzam, mən pulsuz mahnı verilməz. Bilirəm, düz deyil. Allah əsəbləşirəm də, qurban, yaxşı, başqa şey danış. O qədər də negativə yüklənmədə. Bizim millət bu deyil, amma bizim... Bax, bir at çək, səni ən çox əsəbləşdirən müqayənli kimdir bugün?
Çəkdi. Bu qədər danışdı. Azərbaycanda. Şərait yaratmış onda sənə dinlə. Elə soruşma da, elə soruş ki, sən ürəyinə oxşayan kimdir? Elə sual ver. Niyə ki, ürəyinə oxşayan kimdir? O daha azdır onun. O qədər adam adı çəkə bilər ki. Səni bu gün əsəbləşdirən kimdir? Yəni çoxdur da. Çoxdur da. Çoxdur. Yəni deyir azı çəkdi, azı. Mən də orada deyirəm ki, azını çək. Az olan, az olanı dinləndə, yəni kimə ki? Vüsal Hacıyev, at çək. Oy oy oy. Mən mahnı vermirəm. Mahnı vermirsən. Hep sən tapdalayıb keçiblər. Cəmaat səhnənin başında oturub. O, o mənim problemim deyil axı. O mənim problemim deyil axı. Sənin kimlərin buraxdığı səhvlərdir. Bax belə qara-qara sizi izləyir. Bəli, sizə əcəb olur, yaxşı olur. Vaxtında yapışmaq lazımdır səhnədən. Vaxtında dirəşmək lazımdır. Vüsalın özünə şəxsən bunu deyirəm. Yo, dirəşmək lazımdır, amma mən nə qədər dirəşə bilərəm axı. Mən nə qədər çalışıram ki, keyfiyyətli nəsə göstərim, bacardığım qədər. Görürsən ki, onun nəticəsini almırsansa, vəsait qazanmırsansa, mən işimə başlayıram. Ay, müğənnilər tanıyıram ki, müğənnilər tanıyıram ki, bu adam şov proqrama gedib, ha. Adicə şov proqrama gedib. Şov proqramı elə bir rakursdan çəkir ki, Elə bir toydur. Şov proqramı sən nə edir? Milyon adam olur. Paylaşır, deyirsən ki, aa, bunun toyları var ki. Nə toy şov proqramı? Gözümün qabağında baş verən hadisələr deyib bunlar. Sən də sənətdən danışmırsan hal-hazırda. Bu pisidir, yəni toy, insan musiqisi toy üçün işləyirsə, orada yaradıcılıqdan ki, söz gedə bilməz. İnsan musiqisi səhnə üçün işləməlidir. O qazancı lazımdır, ben nəyindən qazanırsan? O səhnəyə nə qədər ulduz olsan, onsa sənə toy aparacaqlar da, sən nəticədə toydur. Sən nəyindən qazanırsan bugün? Mən ancaq toyla, toy da azdır. Toy var. Şov proqramı toy çoxdur, bunda azdır. Məndə azdır. Və söhbət ondan gedir də. Mən hələ sənin paylaşımlarından görməmişəm ki, sən hansısa bir işivi paylaşırsan, hansısa bir, nə bilim, gəl mən çəkim də səni elə. Gəl mən səni elə çəkim ki, niyə indi prodüserlər var da? 5 nəfər. Yəni oradan buradan çəkirlər. Oradan buradan. 5 nəfəri qabağa bir dənə itəliyib çəkir ki, arxadan. Yəni görürəm. Güya falan müğənniyə hücum elədilər. Onlar hamısı bəzən də masrafda olurlar. Pul ödəyirlər ki, qabaqlarına qaçsınlar. Şeylərdən ucuzluğa əlaqə. Yəqin ki, bu gündəmdə o lazım. Öldüm, öyrədə bilmədim də. Allah haqqı. Yəni özüm ki, öldüm, öyrədə bilmədim bunu. O öyrətməli bir şey deyil o insan üçün. Göstərməlik də lazımdır bu. Qardaş, bunda sənət varsa, bunun həqiqətən sənəti varsa, onun sənətini bilməlidir. Bunu özü ilə eləməlidir bu ayətləri. Yox, dövr elə dövrdür ki, elə deyil. Mənim sənətim var. Mən oturum divanda, kimsə gəlib mənə kəşf edəcək, mənə dəyər verəcək. O dövr deyil. Bu dəqiqə o dövrdür ki, sən özün özünü reklam etməlisən, özünü özünü PR etməlisən. Özün özünə dəyər ver. Bəli, göstərməlisən ki, mən buyam. Yoxsa mən oturdum, çünki bu dəqiqə dəhşət rəqabət var, dəhşət. Biraz hayasızlıq lazımdır. Hayasızlıq yox, yox. O hayasızlıq deyil, o PR deməkdir. Niyə? Bəyəm ki, dünyada Rihanna'nın reklama ehtiyacı var, Madonna'nın var. Onlar hər yer özə yox, bir dəqiqə. Orada şirkətin, orada şirkət əlində. Bütün hər yerdə incətən şov biz eyni sistem üzərində işləyir. Yəni o deyil ki, Azərbaycan elə deyil. Türkiyədə kimsə hər il nəsə bir proqram düşünmək lazımdır öz PR onun üçün. Türkiyədə onsu production-lar var. Production var da, yəni production Onun görə toyxana qabaqdadır da. Özün elə. Onun görə konsert qabaqdadır, deyə toyxana qabaqdadır. Kimin toyu çoxdursa, deməli, yaxşı musiqisidir. Yox, konsert niyə ay gün konsert verir, minlər adamı toplaya bilir, röya toplaya bilir. Deməli, nəsə var, demək var da burada, bizdə də var. Sadəcə biz onları qabağa vermişik, deyirik ki, onlardan başqa biz elə ola bilmərik. Niyə? Gəlsin, yenə röyalar gəlsin, yenə ay günlər gəlsin, yenə faydalar gəlsin. Niyə gəlmir? Problemdir, mənə başqa şeydir. Heç bir iş görməyəcəksiniz. Bax, belə ki, hər yerdə ancaq danışmaqla məşğul olacaqsınız. Əyib yox, o danışaq, amma deyək də ki, olmasa. Cəmaat deyə bilmir, biz deyək, mən deyirəm. Yox, əsas məhsulu göstərir. Sən heç də demirsən. Yalandan fırlayırsan. O məhsulu reklam etməyə lazım. Deyən adam at çəkər. PR məsələsi çətindir. Mən onsuz bir deyirəm, bilən bilirdi kimlərdən danışıram. Sadəcə, bir də bilsən də yoxdur mələk. O, prodüser anlayışı yoxdur. Yaxşı prodüser. Sən nə dizim o bizdə? Götürün mən bu adamı. O, ruslar demiş ki, rastqrutka eləyirəm, yaxşıca. Prodüser başqa anlayışı. Bizdə balacaqsa da. Bir də bizdə pisən nə var? Bax, gəlin boynumuza alaq. Biz dəhşət təmbəl millətdir. Biz işləməyi o qədər də sevməyik. Biz istəyirik ki, kimsə bizim üçün nələrsə etsin. Biz gələk, bax, beləcə yaxşı oturaq, sakitcə bizim üçün də işləsinlər. Nə pulumuz çıxsın, nə canımız çıxsın. Amma olmur. İkisindən biri çıxmalıdır. Bizim şov aləmində öz PR-ı üçün, öz sənəti üçün yaxşı pul xərcləyən insanlar da var. Azdır da. Röya. Bəs mən bayaq ona misal çəkdim. Qazanır və qazancının da demək olar ki, yarısını öz işlərinə xərcləyir. Hətta yarısından çoxunu. Bəli, ona görə də bugün keyfiyyətli, samballı bu adamın işləri var. Mahnıya pul xərcləyir. Bildiyin insanlar var ki, toy tutum, bir dənə bu mahnı çıqıda-çıqıda buraxın, bir dənə toy tutum. O toyun pulunu da tez yiyisin, otursun və sənə bu adam toya işləyir. Bir də var səhnəyə işləyən, ulduz olmaq istəyən. Yəni o mümkündür Azərbaycanda. Misal ulduzdur. Amma misal üzündə o var. Onu Türkiyəyə transfer edəcəm olsun.
Elin Eysa bir Azərbaycandan gelir. Bizi de transfer edin. Biz de aparın da. Elin artık olunmuş. Bizi ne kim apara bilirsiniz? Biraz yerimizi biraz möhkəmləndirək. Vüsalı sonra biz. Suyuma sonra mən. Vüsal, mən sənin menedjerin ola bilərəm. Bir aktrisa çoxdur. Təklif edirəm. Mənə bir aktrisa çoxdur orada. Gördün. Bu da bu. Aktrisa olma da sən dedi. Yani görək de sən de o da aktrisadan başlama da. Aktrisayam da neyəm bəs? Nə kimi başlayım deyə olabilirsin. Sən gidi o menedjer kimi. Ay kız menedjer kimi gidi. Menedjer. O kızın adı neydi? Türkiye'de bir kız var idi. Yazmıştık. Zülfü artık benimle. Ha? O tepemden öyle bir ki güllə vurdular. Ben yazdım. Melisa ha. Ben de yazdım ona. Zülfü sana emanet. Yani böyle işare koydum hmm. oraya. Ne oldu ki? Hiç dedi, indi ne oldu? Ne oldu? Ne oldu? Melisa, xətin istədiyim biridir. O, Türkiyədə mənim bir çox işlərimi görürüm. Neyse, mahnılarımı piyarıyla məşğuldur. Dən, səndən bugün selfie çəkdirəkdəz. O, sənət kimi saxlayar sözünüzdə. Bir iki ilə lazım. Ola bir dən selfie çəkdirim sizlə. Altından da qoyum, Instagrama yazım, my love. My love. Və onu arxivə həkk elə bir 10 ildən sonra biri də baxarsan. Çox olmadı onu. My love. Yo, itirməyəcəyim ki, mən Zülfünü. Niyə elə deyirsən ki? Sən artıq onu tapdın itirlə. Bəli, biz birimizi tapmışıq. Nə olsun aralı oturmuşuq? Mənə sevgin mən bəhsət. Mənə hisslərdən bəhsət. Nə olar? Niyə gözəl mahnıdır? Vallahi gözəl mahnı. Yaşattığım əzabla sən də yan Yetər, üzdün qəlbimi Sıra sənindir, səhvindir Ağla, mənim ağladığım qədər Ağla, yaşadıqlarım Kədər Ağla Yaralar səni tək edər Mənim halımdan bitər Bizə ağla Ağla Mənim ağladığım qədər Ağla Yaşadıqlarımız qədər Kədər, mənim halımdan bitər Bizə ağla Yaşadık
Elvin Musa. Həqiqətən sənin verilişində mən belə yəni oxumaq, yəni modundayam, yəni bunu ağlama, da istəyirəm. Ağlama qardaş. Yəni, heç... Mən araqatmışam, sözləri məhzun. Sözləri Zülfü Bədəlov, musiqisi, aranjmanı mənə məxsus. Alqışları mənə məxsus. Belə. Neyiniz? Ağır təbiətlidir mahnıdır. Yəni, ağlamayın. Sən özün də ağır təbiətlisən. Ola bilsin insanın özünə görə yəni dəyişir. Çox ağır təbiətlisən. Çox xahiş edirəm. Ağlamayın. Neyə yüngül deyir ya? Ağlatmayın. Həyat gözəldir. Yaşamağa dəyər. Sadəcə olaraq biraz aktiv olun bu həyatda. Bəli. Əsas odur. Yox, aktivik əslində. Sadəcə olaraq biz onları göstərmək biraz, nə bilim, mənə elə gəlir biraz yüngüllük kimi çıxır da. Yəni, nəyə aktiv olan momentlərdə nəyə nəməli lazımdır? Özümüzü göstərək ki, biz bəli, işimizi göstərin, sənətinizi göstərin, oturub olun. Orası elədir, sənət göstərmək olar, amma sadəcə olaraq indi qabaqda olan, öndə olan insanların əksəriyyəti yəni, yüngüllük eləyir, belə deyək, loru dildə desək. Yəni, mənə elə gəlir biraz, etik. Məncə müğənni, məsələn, səhnəyə işləməlidir, rəqs qurmalıdır, nə bilim, mahnılar gözə almalıdır. Hamısı olmasa, bəli, o tullandı, bu tullandı, itibarlar olmamalıdır. Niyə sən istəməzsən ki, səhnəyə çıxanda bir sal qəşən belə oxusun, arxada qəşək qızlar rəqs eləsin. Mən də o başqa, o performans başqa bir şeydir. Elə də. Performans edeyim. Elə də. Eləmək üçün gərək kütləvi olsun. Toy azdı axı və puldur, pul lazımdır, yox, rəqqasələrə. Elə dinəndə, dinən ki, o işləmə hamısına. Yəni, o qədər də çoxlu keyfiyyətli işləri ola bilər. Hansı bu qəndindən gəlir söhbət? Yəni, toyxada musiqisindən yox. Yəni, musiqidən başı çıxan peşəkar bir qəndindən gəlir söhbət. Üzümü tuturam buradan bütün imkanlı şəxslərə. Allah yolunda. Rica edirəm sizdən. Pulunuz olanda, şirkətinizi sponsor kimi hansısa bir layihəyə qatanda, tez qaçıb komediya aktyorlarının üstünə, işi olmayan, gücü olmayan, sənəti olmayan ifaçıların üstünə, qəşən figurası olan gənc xanım, ən acığım gələn söz deyə gənc ifaçı, o gənc ifaçıların üstünə qaçmayın. Görürsünüz. Pulunuzu bax belə dəyərli insanlara, sənəti olan insanlara xərcləyin ki, o pulunuz get-gedə artsın. Yatırım eləyirsiniz. Elə bil ki, bax, Vüsal Hacıyeva yatırım eləyirsiniz. Bəli. Ona görə də... Mənə yatırım eləyirsiniz. Azərbaycan musiqisində yatırım eləyirsiniz. Bəli. Azərbaycan musiqisində dəstək olursunuz. Keyfiyyətli musiqilərə dəstək olursunuz. Hansı ki, indi boş alıb gedir, biz də qalırıq ortalıqda ki, neyini yenətər eləyir. Amma elə danışırsınız ki, üçünüzdə, elə bil ki, həm ələk, elə bil ki, o insanlar, o İşsiz, gücsüz gündəmi zəbd edən insanlar artıq bunları yiyiblər, uduqlar, üstündə də su içiblər. Əslində elə deyil, əslində hamısının öz yeri var, sizin də öz yeriniz var. Onlar da olmalıdır, onlar olmasa rəqabət olmaz. Ancaq yaxşı-yaxşı musiqi olan olmur. Ancaq gözəl musiqi, ancaq klassiklər, ancaq belə... Onların dəstəyi daha çoxdur. Dəstəyi çoxdur, indi onların da görün hansısa bir fərasəti varmı ki, yəni var deyəni onlar o yerdədir. Elə deyil ki, onlar heç yoxdan oradadırlar. Deməli, bunun insanların xarakterində hansısa bir üstün cəhət var ki, onlar gedib ora çıxa biliblər. Heç nələri olmuyor. Canan, mənəm canan. Bəli, məsəl üçün. Eşk oduna yanam. Sən oxursan, oxursan. Sən də oxursan, füso. Qabağımızda deyilmə olmaz. Bəs, nə deyirəm, gəl oxuyaq, Hüsan. Canan oxuyaq. Gəl, sənə yaxşı duetlə oxuyaq da Zülfü bizə bir dənə mahnı yazsın, biz də duet oxuyaq. İndi dur, mənə bugün bu evdə məni döyəcək. Bir ayda deyirəm, mahnı yaz, yazmıram. Mən elə bəstələr yazamıram yani. Elə sifarişlərim də olub, Elvin adına sən Allah şahidim. Bir başa demişəm ki, mənlik deyirəm, elə şey eləmərəm. Öz adıma görə eləmərəm elə şey. Yəni, musiqili meyxana kimi belə bir şey? Yox, söhbət meyxanadan getmir, yox. Ümumiyyətlə, yəni, o dediniz, o yüngül mahnılar var, ha. Elə mahnılar bəstələyərəm, onu bəstələmək 3 dəqiqə. Yüngül mahnı? 3 dəqiqə. Canan yüngül mahnı? Canandan getmirəm, ümumiyyətlə, yüngül mahnıdan danışıram. O mahnı bu il, bilsən nə qədər oxuyanlara pul qazandırdı, toy tutdurdu. Yəni, elə mahnıları bəstələməyə 1 dəqiqə 42 saniyə bəs edir, sözlərinə də 32 saniyə bəs edir. Özün kimi dinləyirsən, sən mənim canım, sən bacının ölmüşü. Azərbaycanda, Allah haqqı Azərbaycanı çox dinləmə, Vüsal dinləyirəm, o da dostum olduğuna görə yox, həqiqətən sənət olmaq səsi var. O, eti məcbursan dinləməyə, hə? Yox, tabi. Var, niyə dinlədiyim insanlar var Azərbaycan, Elton Hüseynəli, Hüseynov dinləyirəm. Çox var, Röyana dinləyirəm, Günay İbrahimliyi bəyənirəm, məsələn, dinləyirəm. Yəni, bu tip müğənilər bəyənirəm, dinləyirəm. Amma mən əsasən türk, xaricilə... Yaxşı, bizim müasir bəstəkarlarımızdan kim var bugün yaxşı? İstedadlılardan, həqiqətən, var. Yaşıqlarımdan yoxsa? Yox, yaşıqlarımdan yaşıqlarımdan, gəl, mənim rus demişəm, Pakalyanda. Sənin kateqoriyan? Mənim kateqoriyam. Fərid Kərimli çox bəyənirəm. Kimi? Fərid Kərimli. Aha, rəqib ola bilər, sənə rəqibdir. Fəridlilərin Fəridi deyə, uuuu, Fərid. Fəridin o bildiklərini, bilmədiklərini özü boyda yerin dibindəki bu. Yox, bu Fərid bu istedadlıdır, həqiqətən. Mahnıları gözəl, hər şey gözəl. Çox gözəl mahnıları var. Ruslan Səfəroğlu. Mən dinləmirəm. Ruslanı?
burada yəni Ruslanla əlaqəm də əladır. Ruslan Səfəroğlu bir dəqiqə. Mən sadəcə mən dinləmirəm. Ruslan Səfəroğlu yəni yaxşı vaxtı ilə işlər görüb. Bəli, vaxtı ilə gözəl işlər. Bəli, və o da axırda çarəni harda tapır? Neçə illərdir bu sənətdədir. Yəni bundan başlamır. Bəli, məktəb qazanır adam. Bəli, o tərəfdən yəni ha məktəbdə oxudum Ruslan Səfəroğlunun məsli xumar mahnısını qulağa asırdım. Bəli. Bəli. Və bu gün o insan zəmanə dəyişib. İndi o zəmanəyə görə cibinə pul qazanmalıdır. Yox, bu bəyənib bəyənməmək insanın subyektiv fikridir də. Mən bəyənə bilərəm, bəyənməyə bilərəm. Sual da hamı bəyənmir ki, bəyənməyəndə var. Sonra gündəmdə olanlardan kim var? Muxtar. Muxtarla mən illərdir tanışan dostumuzdur Muxtar. Muxtar da peşəkar piyanist. Muxtar ilk dəfə mənə sən müğənni ola bilərsən deyən adamdır. Oradan? Muxtar, mən deyərdim ki, Azərbaycanda ən gözəl, məsələn, piyanistlərdən biridir, məsəl üçün, mənim üçün. Həqiqətən. Mənlə paralar. Gözəl musiqisidir. Və sələ, başqa da heç kimi tanımıram. Tanıqlamla onu çəkdim. Yaxşılarla onu çəkdim, fikir verdim. Hə, də, yəni başqa tanımam. Başqa tanıyıram, yəni Gövhər Həsənzadə. Onlar heç də, onlar yəni, başqa pakaya yəni. Onlar başqa kateqoriyadırlar. Tərlan, Tərlan da yaxşı, Məhməd Hüseynov dostumuzdur. Çox istedadlıdır. O da çox istedadlıdır. Və bu istedadlı insanlar işləyib pul qazana bilirlər. Yəni, işləyib pul qazana bilirlər. Bəli. Yəni, Azərbaycandan qaçmaq deyəndə... Heç kim Azərbaycandan qaçmır ki. Prosto sadəcə olaraq yəni, daha önəm verilən yerdə olmaq istəyir, yəni musiqiçi. Görür ki, yəni, mən daha... burada olsam, mahnı çıxardıram. Düzdür mü? Mənim mahnılarım, məsələn, mən ən çox yandıran bizim radiolarımızda falan da nə oldu, məsəl üçün. Mən mahnı çıxartdım. Yanma, niyə yanırsan ki? Yansın sən istəməyənlər. Radiodə işləyənlər hamısı dostlarımızla, tanışlarımızla oturub durduğumuz insanlardır. Mən çıxanda mahnı çıxardan xahiş edirəm ki, filan kez, filan kez, mənim belə bir mahnım çıxır. Heç nə istəmirəm, gündə bir dəfə getsin də. Hə, problemi yoxdur, amma getmədi. Hamıya şamil eləmirəm, bir iki acıdan əlavə. Yox, getdi, getdi. Sağ olsun, çiçək. Amma həmin o mahnını Türk oxudu Bərqay, məsəl üçün, Türk və yaxud da başqa digər müqənilər. Gündə 40 dəfə hər bir radioda o mahnılar getdi. Özümüzü buradan sən demiş, raskurtka eləmirik. Türkləri raskurtka. Sonra da deyirik ki, Türk filan kəs gələ gedib borç xərc eləyə, on konserdə bilet tapaq. Çünki özümüz onları şey. Azərbaycan musiqisində orada klipin verirlər, vermirlər. Niyə? Çox dərinə gedir. Çünki düzün deyirəm. Çox dərinə gedir. Çox ürəyinə yaxın bıraxır hər şeyi. Hər səndən artıq. Allaha and olsun. Elə deyil, Zülfü, qurban sıra. Sən danışdırığın dərəcədə deyil. O deyil. Biz biraz aşağı. Biz o qədər pis insanlar. Azərbaycan xalqı, Azərbaycanlığa, Azərbaycan xalqı. Üzü istəyirəm. Sən niyə filan kəsi çəkirsən, sən niyə filan kəsi göstərsən? Azərbaycan xalqı o qədər istəyir xalqı ki. Həqiqətən çox istəyir. Azərbaycan xalqı muğamda oxuya bilir. Opera da oxuya bilir. İstərdən canlı oxuya Azərbaycan muğamda. Amma Azərbaycanlıları biz o qədər önə vermirik. Bundan artıq nə olmalıdır Azərbaycan? Hələ nə olmalıydı ki, olmadı? Rusiyada yaşayan həmvətənlərimiz məsəl üçün deyir Azərbaycan flankəsində bir nömrədir. Çünki o onu görür. Rusiyanın neçə milyon əhalisi var? Yox, biz düzün danışırıq. Azərbaycan 10 milyondur. Rusiyanın neçə milyon əhalisi var? Mənim neçə dənə flankım var xarici ölkələrdə. Azərbaycanlı yox, ümumiyyətlə. Hamısı mənə elə ad da çəkir ki, deyirəm ki, Azərbaycan musiqisi bunlar da öyrək, bunun adını niyə çəkirsən mənə? Yox, indi onlar hansısa bir məqamda o şansı yakalayıb, tüklər demişkən, gediblər də Rusiyada. İndi onlar da elə fərasətlidirlər ki, gedib çıxırlar. O fərasət deyil o. Yox, fərasət də bəsnədir. Uçuruma aparmaqdır, fərasət deyil. Xeyr, elə deyil. Hər bir millətin yaxşı musiqisi də olur, pis musiqisi olur, yaxşı ədəbiyyatı olur, pis ədəbiyyatı da olur, yaxşı veriliş də olur, pis veriliş də olur. Rəqabət bir zamanədə yaşayırıq biz. Hər bir şey olmalıdır. Sən yaxşını göstər və çox üzrə ki, budur yaxşı. Və o əvvəl-axır qəbul olunacaq. Niyə Röyan oxuduğu, yenə Röyan misal çəkirib, niyə onun oxuduqları mahnı çox qəşəyindir? Röyan ancaq, Röyadan başqa çəkə bilirik. Aygün var, Röya var, Fire başqa çəkə bilirik, 200 nəfərdən başqa. 200 nəfərdən başqa çəkə bilirik. 10 milyonu 2-3 nəfər bəsdir, nə qədər olmalıdır ki? Yox, yetərincə var. Yəni 10 milyon üçün Elton bəsdir, Zamir bəsdir, Abbas bəsdir, Röya bəsdir, Aygün bəsdir. Bu bəsdir də. Yəni, bundan artıq nə qədər olmalıdır ki, biz nə boyda ölkəyik ki, hamıya yetəcək qədər, belə deyək də, qulaq asacaq qədər vaxtımız olsun. Alası olmadı, alası olmadı uşaq səni, mələk. Çay istəyən var, çay. Deməm, sən niyə? Çünki bizim ölkənin yaxşı tərəfləri çoxdur. Var, əslində. Valla çoxdur, yaxşı musiqilərimiz də var, yaxşı ifaçılarımız da var. Öndə deyil, biz məni yandırır o, öndə deyil. Eşi, indi bir nəfərin sənin qəlb şansıma çıxıb ki, sən önə çıxarırsın. Ələyə izləmirəm, YouTube-a gir. Yaxşı aparıcılarımız da var. Yaxşı aparıcılarımız da var. O deməkdir ki, mən efirdə deyiləmsə. Toylardadır. Niyə?
Çünki bu qazanırlar. Bu qazanırlar. Konsertdən qazansınlar. İndi mən toya getdim. Ay qız, mən deyim ki, bizdə pisdir, efirlər pis günlər, nə bilmən, mən demirəm onu. Mən özüm istəmirəm toya getmək, getmirəm. Yo, mən də hər toya getmirəm. Yəni. Mən indi efirdə deyiləm, o demək deyil ki, bizim efirlər pis gündədir, mən ona görə efirdə olmuram, bizim efirlər dəyər vermir. Xeyr, elə də deyil. Efirlərimiz də dəyər verir, efirlərimiz də yeri gələndə yaxşı aparcıları götürür. Sadəcə olaraq mən istəmirəm. Axırı zaman vaxt çıxmış efirə bundan əvvəl. Verişə aldı. Yəni o hər gün çıxmalıdı, ondan da verişə. Yəni mən eləməliyəm ki. Ay qız, müğənnilər tanıyıram, ey. Ya, ya siz yaxşı deyilsiniz. Ya da özünüzü orada görmürsünüz. Özümü orada görmürəm, amma və o demək deyil ki, orada efir pisdir. Onda yaxşı verişlər çoxdur deməyin, çünki elə deyil. Yox, varaq yaxşı verişlər. Niyə? Əgər biz Zuman verişinə gəlib oturmuşuqsa, deməli buranı bəyənib gəlmişik, deməli bu yaxşıdır bizim üçün. Çox deyil yəni yaxşı veriliş. Onu demək istəyirəm. Mən də onu demək istəyirəm ki, Azərbaycançı kifayət qədərdir. Amma 3 aydır çağırmırlar. Mən əməliyyat olunmuşdum. Ondan sonra seriala getdim. Ondan sonra tədbirlərim başladı. Yox, mən özüm istəmədim. Yox, bilirəm, məlum məsələdir ki, mən özüm istəmədim qayıtmaq. O qonşu kanalların birində idi. Mən özüm istəmədim qayıtmaq və istədiyim bir veriliş yoxdur. Azərbaycanda yaxşılara dəyər verənlər azdır. Yəni dinləyici cəhətdən az. Meyvə baxalar, soyucuda. Sən bir tərəfi baxırsan. Ay, sən danışırsan, sən nə fikirləşirsən? Üzümü tutursan deyirəm. Mən heç də fikirləşmirəm. Vecinə deyim salam, görürsən. Vecinə alacağam onu. Özü bizi öldürür, salam vecinə deyir. Nə vecinə deyir? Kimin vecinə deyir? Belə baxmamı, səhər axşam ağlayır ki, pulum yoxdur, toy bu yoxdur. Bəli. Bir düzdür, bəs onu deyirəm də ailə vəziyyəti onu artıq elə bir şərait, elə bir şeylərə vadar eləyəcək ki, bu insan məcbur olacaq Fesvaz mı oldu? Fesvaz mı oldu oxumaq olur? Sizi mən oxuyuram. Ümumiyyətlə, toy oxumaq kimi hasan bir sənət var. Toy oxumaq peşəkar sənət sayılmır. Peşəkar sənət. Çox çətindir. O gün X maqazində Gülyaz və Gülyanaq Məmmədova bacıları X maqazində Gülyaz və Gülyanaq Məmmədova bacıları dad elədilər ki, çox çətin bir şeydir canlı-canlı bütün toyu idarə eləmək. Amma deyil, biz toyu idarə eləyirik neçə saat. Yarım saat bir müğənni gəlir, fonoqram oxuyur, deyir. Bizim bütün toy boyu aldığımızı iki qatla alıb gedir. O başqa dərddir. Niyə dərddir olsun? O başqa dərddir. Sözü hərrən fırran mən deyən gəlir çıxır. Amma heç kim mənə razı deyir. Belə şey yoxdur. Zeybal abi səndən razı deyir, qorxumuzdan çox deyir. Yarım saat müğənninin öz qiyməti. Nədən qorxursun? Qanararı çoxalan adam. Sənətində nə qədər pul xərcləyib? Yəni reklamına, ona görə də olmalıdır da. Səhv deyirəm, olmalıdır o. Mən sizinlə tamamilə razıyam. Bəli. Vay, dədə, vay, niyə qızım? Müğənnilər var, deyir, toy aparırlar. Ona deyirlər ki, filan aparıcını dəvət elə gələr. Deyir, adə, neyinirsən o aparıcını? İki maat mənə artıq ver, özüm aparım. Aparıcıların da biznesi ölür. Tarixə baxsan, yəni, Brilliant xanım Dadaşovanın çıxmaq şərti ilə toyxana musiqiçilərinin çoxu şey olub da, yəni, populyar olublar. Amma ya, səsləri də çox zəif olub, amma toyxananı söküblər. Səs göstərmək lazım deyil toyda. Toyda cəmaatı görüb oxumaq lazımdır. Bəli, cəmaatı idarə eləmək lazımdır. Yəni səs şərt deyil, amma sənətkar üçün sənətkar çalışır ki, o sənət göstərsin, toyda da ola bilər. Ona görə yorulur səs. Onun üçün çətindir, bəli. Amma toy ümumi baxdıqda, yəni cəmaat üçün oxumalısan. Cəmaat hansı havaya oynayırsan, ona uyğun oxumalısan. Orada səs göstərməyə ehtiyac yoxdur. Qurban olum, Allaha Zülfü tez bir zamanda evlənsin, onun toyunu sən idarə elə. İnşallah. Sənin toyunu sən idarə elə, bəh, mən bir çəkiliş eləyərəm bu toyda. Nə qədər pul verəsiniz? Özüm piyar eləyərəm səni, misal. Ay, misal. O toy sən apar, mən orada elə çəkilişləri eləyəcəm ki. Belə Hollywood effektinə zəlbəttən. Vallahi billahi. Sonra da mağazində deyəcəm ki, misal. Pərəstişkarları ilə görüşdü. Aynən, yalandan da. Misala hücum etdilər. Misal bugün Azərbaycanın ən məşhur, ən elit və ən pullu toyunu idarə elədi. Gör ondan sonra açılıb bütün toyların faizimi də gətirsən, verirsən bacıma. Apardı sən olasın sonra toylarda. Kimin toyunda? Toylarda da yəni. Yox, qardaşımın toyunda apararam, amma bir şeydəki toyda sən idarə edəcəksən. Amma pulu ilə, qardaşım, xahiş edirəm, pulumu əvvəlcədən ödəyəsən. Nə edəyəsən? Toyuva aparmağımı, pulumu ödəyəsən. Mən əsəbiyəm, mənə bu dəqiqə olmaz. Əsəbisən? Əsəbləşdirmişsən. Subaylara evlənmək deyəndə əsəbləşdirlər. Neçəncı konfetti yiyirsən? Əsəbidən yiyirəm, Allah. Mən əsəbləşdin, hə? Yox. Yenə həmin şeyləri... Yox, ümumiyyətlə, Zülfüdə hər şeydə bir əsəbləşmə var. Yol sürür maşında əsəbləşir, səbrim yoxdur. Sür də. Səbri çəkdirməyəcəksən. Yox, onu mütləq eləyəcəm, çünki gələcəyi bilmək olmaz. Kim harda olar? Deyin dəyirsin. Hanım telefonu. Bir selfie çəkdirəm. Orada görürəm deyə. Başa düşdüm də. Çəkdə. Gəl Avropaya geçsən, öz masarına. Gəl də bura. Zuma, üçünlə də selfie çəkdirəcəm ayrı-ayrılıqda. Üçündən biri...
Yəni o pilləyə gəlib çıxacaqdı. Allah əziz. Sən qarantiyə almaq lazımdır həyatın. Bəli, bax nə qədər burdadılar. Üçü ilə də. Üçü də bu dəqiqə. Yo, bir-bir də. Üçü də bu dəqiqə dünyanın... Çatdırmıram da. Durmayaq. Bax, elə bir ki, dünyanın ən məşhur ulduzları da üçü də. Vəl cəmaati bəri bu dəvi. Səsə otur. Dur da zürfü. Mərsi. Mən özüm gəlib oturanam sən. Abi, o nə idi, misal? Mərsi idi, o. O nə idi, misal? Fatəsin verir. Bəli. Bax, gələcəkdə bu arxiv olacaq görüntülər. Ya arxiv olacaq, ya da arxiv ola bilməyəcək. Sənlə bizim çox şəklimiz var. Besetkada. Besetkada. Gəl yenə deyilə, eybiyyəm. Mən rostum çatmır. Azırfı. Bir fotoğraf çəkinə bilir miyiz? Hansınız belə istədiyiniz yerdə olsanız, o pillədə? Nə olacaq? Faiz verəcək sənə. Yox, mən sizə şəkil paylaşacaq, mən də məşhur olum da. O bulağın suyunu mən ne içeyim, ne ola? Melek, sen gel. Senle çektirelim. Emektar İnci Sənət Hadimi Zümrüt Bədəlova ilə şəkil çəkdir, əzizim. Emektar aldın. Hə? Almadım, da alsın bunu. Gözlərinə çəkə çəkə mən. Olacaq. Ola bilməyəcək. Sən dodaqlar verirsən çəkəndə. Bəli. A, kişilər də eləyir indi. Kişilər də eləyir. Kişilər şəkil çəkə bilər. Belə eləyirlər. Görürsün, hər kişi də kişi də deyirik. Bu da bir problemdir. Yenə əsəbləşdirdin. Yenə əsəbləşdirdin. Estağfurullah, Adəm. Arma, indi İnstagrama şəkil qoysan, qızlardan çox oğlanlar yazır adamı. Bir də şeylər var, Ölərəm elə. Bir də o qaqaşlar var, belə pis baxmıram, ama yenə deyirəm. Mən pis baxmıram, herkesin öz həyatı və öz şəxsi həyatı və istədiyini eləyə bilər. O belə şeylərlə çəkəndə bağlayırlar sonra. Belə açılırlar da, belə şeylər var. Nə olsun ki, o da onun taktikasıdır. Mən deyirəm, o sən əvvəlcədən vurguladım ki... O da onun taktikasıdır da, bacarırsan sən də elə. Mən bacarmaram. Hə də, hamını qınamaq. Yenə deyirəm, baxmıram. Məsələn, TikToklara baxmağı sevirəm, amma özümü heç vaxt eləmərəm. Özümə yaraqlı. Mənə də maraqlı gəlir TikToklara. Mən TikTok eləməyə bacarmıram. Deməli, belə. Maraqlı nələrsə baş Burnunu əməliyyat etdirməyin, yanaq da qoydurmuşsan, saçı kəsdirməyin, saraltmağın, başqa haramda əməliyyat var. Dırnaqlarım zadın belə qaynaqdı da belə. Yəni, bütün bu özünə baxdığın hallar sənin həyatında nə kimi yeniliklər eləyəcək, hansı yolları açacaq bacı? O, bütün falçıların dediyi birinci cümlə. Əməl ediblər. Üstündə nəfs var. Üstündə nəfs var. Allah mənada yox, Üstündə nəfs var, bacı. Gözə gəlirəm də, tez-tez gözə gəlirəm. Yastığına motor yağı dökülür. Hə, Allah. Sən üzəri hesab yandırmırsan evdə. Gözü tez götürürəm mən, dəhşət. Bu nə dayı qız, bu nə dayı qız? Həyatın nə qədər qarışıqdır sənin? Çox qarışıq bir həyatın var. Buna bax, sən Allah. Buna bax, birləşən puzzle-a özün bax. Bax, görürsən? Bax. Bax, donuz. İnsanın ki, falında birinci donuz çıxdı, ha. Donuz həm də bu il deməkdir, bu il də donuz ilidir də. Bu il ərzində, bu il ərzində. Bax, gör, bax, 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 bax. Yox, o uyğun gəlmədi elə bil. Aaa, de, uyğun, bax. Gəldi bacı. Kişi çıxdı da, deyə bu kişi. Kişi görə şeytandır. Aaa, kişi ilə şeytanı ayırt eləyə bilmir qız. Kişi də şeytandır. Bax, kim oxşayır onun simadan? Ən mundar iki varlıq, donuz və şeytan. Ay, sənin doğrudan həyatın qarışıqdır ya. Bu nədir, bu nədir, bu nədir? Deyən görək, deyən görək. Deyən mənə də vaxtda sən Allah ürəyə partladın. Nə olacaq bunun axıra, əsas olaraq? Nə olacaq bilməyəm, bab, sənə əməl eləyən var. Bu deyək ki, kimsə sənə yaxşıca əməl eləyir. Özdə bu il olub bu əməllər, donuz ilində olub bu əməllər və donuz ili bitənə qədər sən neyini eləyib bu qarabasmaları üstündən təmizləməlisən, qızım. Əməliyyat zamanı olub bu həkim. Əməliyyat zamanı... 11 həkimi var idi. Kim il adı nə idi? Alex? Alex doktor. Alex doktor. Elə Alex doktorun adına görə mən də istədim gedəm onun yanına. Amma ki, mən qorxuram yeyim onlardan. Niyə? Onlardan deyəndə ki? Əməliyyatdan da yəni. Hə. Əslində, qardaş bacı, kimizin də ehtiyacı var? Mənim ehtiyacım yoxdur, mən sağlam arıq deyirəm. Hay, hanı? Ha! Güzgü! Nə deməkdir güzgü? Sən necə gördün bunu burada? Aferin sənə. Güzgü nə deməkdir? Güzgü.
toy olacaq. Deyirlər toy olacaq. Amma o əvvəl idi. Bizdə məhəllədəki Akif kişi yadındadır. Yəni o güzgü çıxmış. Ona güzgü çıxmışdın. Öldü axırda. Elə demə də Zülfə, elə demə. Elə demə. Nəysə. Ərə gedirəm bu il, getmirəm. Ərə gedirsən bu il, amma bu güzgüdə, bilməm də bu güzgüdə sən ərvimi görəcəksən. Bu il olamayacaq, yoxsa... mən bu il planım yoxdur ki. Bir iki ilə zədə. Yox, mən bir dənə gedim, gəlim. Mən bir... bir də mən prob eləyəm sonra. Elə bir ki... Mələk. Mən qınıyım sizə, Allah haqqı mənə qınıyım. Mələk. Güngülvari quş bıraxdın. Yox, mən nə bilim o nə vaxt evlənəcəyim. Mən yaşım gedir axı. 30 deyə, 30 atam. O da bizdə var. Xaricdə elə şey yoxdur. Yaşım gedir deyə bir düşüncə yoxdur. Vəssalam, yenə əsas. Yox, yaş gedir düşüncəsi həmişə var. Qoy deyim niyə. Ana olmaq istəyirsənsə yaşın önəmi var. Zülfü, bu fikirlə çoxumuz razı oldu, qardaşım. Yaş gedir. Hə. Yaş gedir deyə bir anlayış yox deyə. Niyə yaş gedir deyə? Yaş gedir atamızın. Yaş deyə bir şey də yoxdur. İnsanın yaratdığı bir şeydir yaş. A, dəlidir. Yaş gedir, yaş. Sən istə 35 yaşında səni ata desinlər. Niyə deməsinlər? Necə deməsinlər? Mən əgər o vaxtda özümü ata kimi hiss eləyəcəmsə, o vaxt uşağı xoşbəxt edəcəm, niyə deməsin? Oğlun yaraşıqlı boy buxunlu uşaq olanda sən əsəsə gəzəcəksən. Yox, o yanlış şeydir, yanlış düşünürsən. Yox, ola bilər bioloji biraz cavan olar. Sən dietadasan, ona görə belə əsəbisən. Çox əsəbi. Benim gözü kara deliyim, yakarım Roma'yı da yakarım. Ben bulurum, seni yine bulurum, olurum yine senin olurum. Deliyim, gözü kara deliyim, yakarım Roma'yı da yakarım. Ben bulurum, seni yine bulurum, olurum yine senin olurum. Zülfünün ruh halı. Əsəbi. Dəli. Çılğın. Mən... Ayy, sən. Yanan bir vətəndaşam. Mən vətəndaş olaraq deyirəm sözləri və bəli. Xalqıma, millətimə yanan insanım. Onun üçün deyirəm. Sənin yanan canvar, bacın, quzu kəssün. Kəsməz. Kəssün, kəssün. Yəni kəssün, bağlı kəvab edəyək. Valla, Zülfü indi konstitusiyanın bütün hüquqlarını sayarı sizə bir-bir, tək-tək. Vüsal Hacıyev. Bax sən Allah, bax gör nə vaxt toylarım çox olacaq. Canım ay Vüsal, sənin toyun çox olacaq. Sənin işin fala qalıb. Səni gərək mən nəsə gərək mən eləyəm, belə olmaz. Sən gəl sən eləyə, gəl də şey parka, milli parka, bulvar tərəfə. Heykəlimi qoymaq istəyirəm. Yox, orada elə çəkilişlər eləyim də bir iki dənə. Necə? Arxadan biraz pul verim qızlara zad cumsunlar sənsə. Bizə qarda qaçaq gələcək zad. Vüsal. Vallahi gəl onu çəkim. Adımda starter yoxdur prosto. Bəlkə Vüsal olsun, nəsə bir şey eləyir. Xeyr, Vüsal çox gözəl atdı. Vüsalına çatacaq o inşallah. İnşallah. Ay Allah, ay Allah, ay heç Allah. Heç nə uyğun gəlmir, heç nə düz gəlmir. Nə idi belə? Sən nə qədər qarışıq həyatın var. Hamısı qarışıq deyibsən. Çox qarışıq da. Nədir, pişiymişi yığım sonra. Nəyi? Pişiymişi. Heç nə uyğun gəlmir. Bu, pişiyin yarısı var, yarısı yoxdur. Sən nəhərdən başlayırsan? Deyib, abi dənə bu birləşə bilər. Can bala, can. Nə oldu? Dünən gecə yarə namə yazdın. Məktub var. Özümü mən öldürəcəyim. Niyə? Başqa şey zat çıxmır, nə demək? Yazı, namə. Bax, kiməsə yazılar yazmışsan. Ya da özün bir mahnı bəstələyirsən, gizlincə heç kimin xəbəri yoxdur. Biz də, mahnı bəstələmirəm, mahnı yazdırıram. Ay, sağ ol. Bax, bu sənin yazdığın mahnıdır, naməndir. Götür, Diyan. Mən bəxtim ancaq qurulmaqlar qalır. Elə ki, qurulmasın bu mahnılar. Ya Rəbbinə! Adı bu nədir? Bana yeşkilə qulaşını məni... Canay Vüsa! Tak günə! Yoxdur, qardaş! Bu nədir, burada züyü tutur nəsə? Züyü tutur, züyün yarısı yoxdur. Züyün yarısı yoxdur. Həyatımı hər şeyin yarısı girib ancaq. Yarısı girib... Montaj! Həyatında heç nəyə axıra kimi solacan yaşayamamsın. Bu nə deyək? Xoruz, moruz. Canay, qardaş! Canay, bu sağ. Özünəm, abalam, nə gündəyəm mən. Sən elə anca, bəlkə də bu bəxtin taliyyəndir də deyən yazılır da, qəşən-qəşən şeylər yazılır da onlara da. Niyə bəddiyi gətirirsən, ey səni? Nə bilim, ey. Yazır da, yazan ilahi, qurban olduğum yazır da, deyən. Bir dəm, bəlkə nəsə oldu, o da ki... Zülfü, ay qorxuram, ey burada... Xayiş eləm, mənə çox maraqlıdır. Zülfüyə bax, Türkiyənin şəkli çıxacaq, İstanbul. Bəlkə Zülfüyə güzgüdən zatdan çıxdı, ola bilər də, indi bu il oldu. Canım qardaşım, öz evimizdə bacın sənin bir falına baxmır, burada falıva sənin baxıram. Yaxıcı qarışdırmam. Qarışdırdım, qarışdırdım, özdə içimdə də Zülfü, Zülfü, Zülfü deydim. Zülfü. Hə də Zülfü, yaxşı. Ağbaş Zülfü, ah, yer gəlmişkən mən...
bəzi stilist dostlarım var. Mənlə mərcə giriblər ki, Zülfü saçlarına hansı kraskanı qoyur? Neçə nömrə boya qoyur? Təbii rəngidir, təbiidir, bax o. Bu insan bu cür, yəni, nəysə. Söyüş, söymüyüm, sonra mürəkdə döyülə bilərəm. Zülfiyə əmi deyirlər əmçə. Əsəbdən ona, o günlərdə bir əmi deyirəm mən. Əmi deyirəm. Düz deyirlər də, əmsəm də. Yaş gedir. Yaxşı ki, baba demirlər. Tam vaxtıdır. Ayda, 30-30. Valla. Oldu, orada güzgünü tap, təcili. Bəs salam, Diyanın. Zülfiyə. Mənə bunu birləşdirdən ola. Nəyi birləşdirəm? Yox, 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 yan-yana olmalıdır. Nəyi birləşdirə bilərəm ki? Bu nədir? Bir son, siz eyni həyatı yaşayırsınız. Bu nədir, qardaş? Ona görə qalmışıq çayxanlarda. Hər şeydən biraz-biraz, hər şeydən biraz-biraz. Məncə məndə yaxşı. Diqqətlə, bax da səndə. Ay mələk, mən işte görəmirəm. Nə axtarsan, mən tapım. Birləşməlidir puzzle-lar. Görünür, mən necə birləşəcəm. Heç nə yox. Yoruldum, Zülf. Heç nə yoxdur, qardaş. Nə deyir, başım nə eləmək istəyirsən? Həyatın özün kimi qarışıq. Buraya yaxın, burada Diyanımdan ola. Bu ildə qaldı. Burada Diyanasan. Yaxın olun. Yaxın olasan, gəl otur. Nə, mənə də bax, mənə də maraqlı, görün mənə nə çıxacaq. Zülfünün adına kicə dənəsini çəkirəm, bax. Sənin o qədər dəyişkən fikirlərində, o qədər aqresiyon var ki, daxilində kart da tutulur səni. Sənə oxusan yaxşıdır. İnsanım, mənə sevgi çoxmu? Söylə, heç ümid yoxmu? Sevgimə romanlar yazılan, dilə dastan olan bu eşqi unudum mu? Deyirlər, birisi varmış, qəlbində sevgi yaşarmış. Amma həsrətlə necə, onsuz ər gecə alışıb yanarmış o mənə. Kədərlər bir dört yanım sarmış. Sevmedim, alnıma yazılanı bozabilseydim.
döner miydim? Hayatın kanununu yazabilseydim. Seni sever miydim? Alnıma yazılanı bozabilseydim. Geri dönmez. Hayatın kanununu yazabilseydim. Seni sever miydim? Alnıma yazılanı bozabilseydim. Geri döner miydim? Hayatın kanununu yazabilseydim. Seni sever. Marojna kimi. Dağıldı. Bu da bunun evdarlığı. Gözlərimi çox sevən, bizim ailədə ən gözəl gözü olan mənəm. Xeyr. Arzu edirəm ki, biz bu verilişdə sağ-salamat bitirək, həqiqətən. Ay, Zümrüt, kim kimə quru çörək verir evində? Ay, diyet adayıqda əziyyətlə gəlir. Özü ağzıma ağzıma belə soğusa ki, yemirəm, quru çörəyi niyə yiyirəm? Quru çörək. Ağ Bentley istəyirəm, Allah. Ağ, ay, dövdən, çox zilə qal. Ağ, bax, Bentley. Olan şey deyil. Mənim kimi. Baxın, heç birimiz belə stilini giyinə bilməz. Vüsal Həsənov. Kimin belə qardaşı var? Sən də bəyənmirsən qardaşı, görürsən? Kimin belə sevgilisi var? Mələ əriyib marojna kimi. Dağıldı. Bu da bunun evdarlığı. Gözlərimi çox sevən, bizim ailədə ən gözəl gözü olan mənəm. Xeyr. Arzu edirəm ki, biz bu verilişi sağ-salamat bitirək, həqiqətən. Ay, Zümrüt, kim kimə quru çörək verir evində? Artıq diyet adayıqda əziyyətlə gəlir. Özü ağzıma ağzıma belə soğusa ki, yemirəm, quru çörəyi niyə yiyirəm? Quru çörək. Ağ Bentley istəyirəm, Allah. Ağ, ay, dövdən, çox zilə qal. Ağ, bax, Bentley. Olan şey deyil. Mənim kimi. Baxın, heç birimiz belə stilini giyinə bilməz. Vüsal Həsənov. Kimin belə qardaşı var? Sən də bəyənmirsən qardaşı, görürsən? Kimin belə sevgilisi var? Qonaqlarım gələndə qalırlar. Axır cəfə niyam qalmışdı, niyam. Niyamı yerində. Yox, dəyişmirəm. Niyamdan hələ. Mənim söhbətdəm qabaqdadır. Xahiş edirəm, mesajıma cavab ver, niyam. Tezliklə gəl bura görüm, kimdir o yeni ulduzdan çıxan çör-çöplər? Ay, niyam. O cümləni demək özü doğrudan çox böyük bir qəbahət deyəsən. Çingiz Mustafayev bu il bizi Eurovision-da təmsil elədi və o da Yeni Ulduzun bir üzvüdür. Yeni Ulduz 7-nin hətta səhv eləmirəmsə. Sən onu, yəni, necə çör-çöp adlandıra bilərsən? Ay, niyam. Niyam deyib. Niyam deyib də, bir Yeni Ulduz müsabiqəsindən çıxanlar çör-çöplərdir. Elvin Abdullayev filan, hamı ayağa qalxdı. Çox bəziləri deyib. Bəzi. Döndü bənim. Bəzi deyə bilər, amma Safura Əliyev olsun. Elə bu son gedir, Çingiz Mustafayev olsun. Əlbəttə ki, ona görə niyam sənə söz haqqı doğur. Yələ bir dənə yeni ulduz keçirilsin, niyamı da ora qəbul eləsinlər, özünə çıxsın ki, təzdən sözün dala qaytarsın. Niyamın xətrini çox istəyir, niyam o qədər ürəyə təmiz insandır ki, çox pakdır, çox təmizdir. Sadəcə olaraq elə təmizliyindən dirəli gəlir ki, verilişlərdə sıxışdırırlar onu, sual verirlər, hə, bilirlər ki, Yəni, cəsarətlidir də, cavabı da verəcək. O cavabı da verir, bəlkə də sonra da peşman olur. Ay, yenə təklif edir, amma bax, soyuq yoğurtum var, meyvəm var. Təklif eləmirlər, gətirirlər bura, istəyən yiyir. Ay, Mələk. Yenə atqaz yoxmaz, yenə saxlamırsan sən. Yolaq asır. Mələk əriyib marojuna kimi. Dağıldı. Bu da bunun evdarlığı. Qaqaş ki, kömürlər. Mələk, bax, elə insanlar var da, o atırlar attımı səslər şəbəkədə, sonra peşman olurlar. Sənin də maşallah şəhlərimi oxuyuram. Və açıq, saçıq, cəsarətli pozlarda olan şəkillərimi də görürəm. Riker! Və səhvən ora komment yazıb silən olur sonra. Mən silirəm, yox. Pis şəhləri özüm silirəm, çünki etik deyil. Və get-gedə artıq insanlarımız alışır mənim həyat tərzimə, geyimimə. Və o komentlər azalır. Ən çox nəyə tənqid edirlər? Sən Allah, açıq geyimlər. Geyimlərlə bağlı çox tənqidlər olur. Əslində, hamı geyinir o geyimləri. Sadəcə olaraq...
bəzi insanlar da o daha gözə çarpır. Məndə də görünür ki, arada gözə çarpır. Amma yəni mən o qədər də amma normaldır. Yəni ki, əgər sən sosial şəbəkədə varsansa və profilində açıqdırsa, səhifən də insanlara açıqdırsa, yəni sən onlara hazır olmalısan. Bəzən bəzi məşhurlar çıxıb danışırlar, mən sizi belə eləyəcəm, mən sizi məhkəməyə verəcəm, mən söyməyin məni, tənqid eləməyin. Niyə? Əgər sən səhifəni açıq qoymusan, demək sən müzakirəyə açıq insansan. Qəbul etmək lazımdır bu tənqidləri. Sən demək psixologiyanda sənin problem var ki, sən o tənqidlərə, o təhqirlərə anormal reaksiya verirsən. Amma insanlar da var ki, o şəkil çəkdirmənin də bir məqsəd yönlü tərəfləri olur da. Məsələn, qadınlar var ki, bilir ki, gözəldir və bu nəyisə reklam eləmək istəyir və çəkir özünü paylaşır. Normaldır, bütün qadınlar məsələn, da var. Məsələn, mən həyatı boyu poza, fason, nə bilim, necəsə deyanmaq və onu bacarmaram. Sən bəyəndiyin, mənə elə gəlir ki, sən özünü ən çox, ay canım mənim, ən çox gözlərimi bəyənirsən. Çünki gözlərin həmişə öndə olur. Hə, mən gözlərimi sevirəm, bəli. Gözlərimi çox sevirəm, bizim ailədə ən gözəl gözü olan mənəm. Xeyr. Bizim ailədə ən gözəl anamdadır, ikinci balaca bacımdadır. Xeyr əzizim, ən gözəl gözü olan mənim atamdadır. Qəhvəyəyədir gözüydü, standart atamın gözlərdən idi. Atamın gözləridir mənə keçib. Anamın da gözləri xırdadır, bacımın gözləri ondan da xırdadır. Humrayın, bacımın uşağının da gözləri olaraq oxşub xırdadır. Sənin də gözlərin biraz yaxşıdır. Yaxşı, ən gözəl gözlər. Ən çox da evdə məni çox istəyirlər. Ən çox məni çox istəyirlər, ən çox mənə inanırlar. Mən istəyirəm ki, arzu edirəm ki, biz bu verilişi sağ-salamat bitirək. Həqiqətən burada saç yolda olmamış. Ay Zümrü, evində çay qaşığı yoxdur. Nəyim? Çay qaşığı. Çay qaşığı yoxdur evində. Əzizim, çay qaşıqları var. Deməli, bizi evə çağırıb, ey tamaşaçılar, canlarım mənim, bizə baxanlar. Nə versə yaxşıdır bizə? Quru çörək. Ay Zümrü, kim kimə quru çörək verir evində? Artıq diyet azayıqda. Öz qoxusuma ağzıma belə soğusa ki, yeyirəm. Quru çörəyi niyə yeyirəm? Quru çörək deyirik, xilepçidir. Quru çörəkdir, onun tərcüməsi quru çörəkdir. Orada yox, qız var da, batır ye. İndi bizim Zümrü qlamurlu qızdır da, xilepçidir. Ay, ay, ay. Nadım sən ki, özün yersən tək olanda. Yağlı bir qaymağa batırıb yerdim. Nə qlamur, ay qız. Hanı o qaymaq, ay qız? Qlamur sənsən ki, gedib bax, bıçaq altına yatmısan. Dedim, qorxmadan, çəkinmədən, mən sizə xilepçi verim, yaxsız yiyə də, nə olacaq? Qlamurluq da o təmbəlikdən. Yax, yax. İstəmirəm gedəsən. Tez bazarda. O bizdə orada. Fal məsələsi. Hə, Elvin qalmışdı, ürəyimdə qalar, Elvin, ürəyimdə qalar. Həyəcanlandım bax. Get gör, uşaq nə istəyir, mətbəxtə görmək. Uşaq mənə heç yoğurt təklif eləmədi. Təklif eləmədi. Uşaq başqasını deyil, amma bax, biz ayırmışam birini. Özdə mən almalı yox mu? Şəkillərin hamısının bir mənası var. Qaşıq da mənim üçün ayır. Əslində, mənaları böyükdür. Sadəcə olaraq mən o mənaları əzbərləməmişəm deyə. Mən gördüyümü və hiss etdiyimi deyirəm. Burada bir dənəsini götürəcəksə, yaxşı olsun. Ola birləşməlidir də. Birləşəndə elə bir çıxar. Həyatda qəşəng olur. Bunlara bağlı, təzə ailə, təzə ailə. Təzə ailə. Yemək pişirəm bir dənə ki, yoğurtla yola gedir. Xaloqla. Hə. Sevdiyimi mən söyləməliyəm, sevgini sənə öyrətməliyəm, qəlbi donanı əritməliyəm, isitməliyəm. Güllərə düşən şeyh bizim üçün, nəğmə oxuyum sevgilim üçün, vurur ürəyim tək onun üçün, tək sənin üçün. Kimin belə sevgilisi var? Bir yoğurt bir cütlüyü bu cür birləşdirə bilər. Bizi birləşdirən dəyər. Sizi birləşdirən yoğurt. Kimin belə deyir, hara girsən, ye elə. Var. Kimin belə qardaşı var. Sən də bəyənmirsən qardaşı, görürsən. Mənə qulluq edir, adam əlindən evə getmək istəmir. Adam hər səhər günə başlamaq istəmir. Kimin belə qardaşı var. Nə yiyirsən, nə bilim. Məqsədim nə? Ay, mən qardaşımı çox istəyirəm. Allah onu mənə çox görməsin. Baxın, Elvin Musayev. Hansı laçın töktün, axı? Heç kimdə birləşməyən məhəbbət birləşdi səndə. Özü də ulduzlu ürək. Bəli, bu mənim bacımın ürəkdir.
Yox. Əlbəttə ki, təkrar. 100 var. Roza zərgərli demişkən baltalayaram. Ola bilər. Demir, pişik də çıxıb, orada nə məsələdir? Pişik, pişik də. Adı nə oldu? Yenə onlar pişiyin quyruğunu səhv salırsan, can bala. Başqa nəsə yoxdur, bu nədir burada? Deyən. Yeməyin nə var orada? Deyən görün, birləşməli başqa nə var? Ay Allah, ürəyimiz birləşdi. Əsas da elə odur. Aa, bu nədir? Şeytan. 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 Şeytan və onun çaxdığı ildırım. Amma bu şeytanın qarşısında bu ürək qalib gəlir. Bəli. Bu ürək şeytanı qabaqlayır. Ona görə də sən ürəyi təmiz tut. Nə gözəl. Heç bir şeytan. Amma diqqətlə bax, gör, bu heç kim oxşanmır şeytan üzdən. Elə Vəsiyə oxşadı biraz. Vəsiyə oxşadı biraz. Vəsiyə. Vəsiyə. Hə, oxşamır. Vəsiyə. Bu da şeytanın çıxıb. Sima olaraq Vəsiyə oxşuyur, oxşamır. Biraz. Sima olaraq Vəsiyə biz başqa oxşadırıq, prosta. Başqa şey. Onlar Vəsiyə çağırdı da gəlsin bizə. Hə? Vəsiyə çağırdı bizə gəlsin. Başında gözləmə ki, kim gətirir onu. Git gətir də Vəsini, xahiş edirəm. Xahiş edirəm. 2 dəqiqə gətirəsini gətir. Vallahi indi baxın görün bu şeytanın siması ilə Vəsinin üzü oxşuyur, oxşamır. Uşağı niyə şeytan eləyirsən? Bu qəşəng şeytandır, yaraşıqlı şeytandır, sən bilmirsən. Bu da qəşəngdir. Yo, Vəsi yaraşıqlıdır da orada. Adam üstündə Allah var. Anam nə oldu Vəsi? Hə, vəssalam, şüt tamam qardaş. Ən yaxşı proqnoz sizdə çıxdı. Ürək çıxdı. Məndə o ürək təmizdir ona görə. Bəli, həyata xoş baxmaq lazımdır ki, xoş olsun. Səidə Sultan baxmışdı mənim falıma burada. Məndə çıxmışdı qılınc, üzük, bir də nə idi? Qılınc, üzük, Aynur, bir də nə idi? Buludlar, hə, şeytanın buludları. Toy var, onda bu. Qılınc kimi kəsərli söz, mən də yozdum da tez özümə. Qılınc kimi kəsərli söz, üzük, amma yenə də şeytan ayırır da, yəni, yoxdur. Şeytan ayırırsa da, nə olur? Zülfü gəlməmiş, deyim də tez. De. Vallahi billahi yoxdur. Nə üzük çıxır, nə... Ağ bentli də adam gəlir, nə ağ bentli. Çaşlı, dili sürüşdü. Dili sürüşdü. Qardaşıma deməyin, ha, qardaşıma deməyin. Doğrudan yoxdur, valla. Elə bir ki, sevgidən, məhəbbətdən yoxsun olmuşuq hamımız. Ona görə də tutulmuşuq mahnılara, ifalara. Gəldiniz. Ay, Vəsi, xoş gəlmişsən. Bizim Vəsimizdir bu, Vəsimizdir. Vəsi! Uşaq nə saxlamısınız maşında? Vüsal, Vəsiyə bir dənə çay. Vəsiyə bir dənə çay. Vəsiyə bir dənə çay zəhmət olmuşsa. Yox, Vüsal, Vəsiyə yox. Vüsal. Siz sən Vəsi deyirəm. Mənə Allahçılar dedim, adı nədir, dedilər Vəsi. Biz həmişə bir yerdə oturanda, onu da mənə Vüsal deyəndə o baxır, ya da ona Vüsal deyəndə mən baxıram, ona gedir qarışır. Ay, mən iki Vüsalın arasındayım. İki Vüsalın arasındayım, deyən. Allahım. Nə idi günahım? Günahım nədir Allahım? Tutdum. Ağ bentli istəyirəm Allahım. Ay, dedən, çox zilə qalq. Ağ bax bentli. Olan şey deyil. Mənim kimi. Niyə olmur ki, olacaq? Stilli giyinmirsən belə. Stilli də. Baxın, heç birimiz belə stilli giyinə bilməz. Vüsal Həsənov. Bəli, bax, bu dəstə. Siempre que te pregunto que cuando, como y donde tú siempre me respondes quizás, quizás Y así pasan los días. Əvvəl model işləyir. Vəsi model işləyir. Doğrudan deyirsən? Model kimi? Harada demədən sən də Türkiyədə olmuşsan. Ağcabətli olub. Mikrofon, aa, mikrofon, mikrofon. Buradan, buradan. Vəsi, buradan. Nə danışam? Danış. Qulaq əsə, və niyə davam eləmədin ki? Biraz şərtlər qoydular ona görə. Nə şərtləri? Asıl yanmıram ona. Dedilər, yaxa açmalısan, sinəv açmalısan. Bütün bədəndə nə qədər tüklər var, hamısı getməlidir. Yaxşı, nə olsun, indi baxımdır ki o. İndi baxımdır ki, kişilər... Yox, o da bütün hamısı olmazdı, ayıbdır. Görmürsün, bütün tükdür bədənim. O da neynədi, Vüsal da acıqa neynədi, saqqal sığladı. Mənim saqqalım var idi. Saqqal nədir, qurban olmuş sizə, dördünüz də saqqallı gəzirsiniz. 11-i sıfır qoyur. Saqqal kişinin ziynətidir. Nə danışırsan? Kirilinoz. Zümrüt xanım, mən də Elvin də bilirəm. Mən 11-ci sınıfda oxuyanda məndə var yəni. Amma, amma cümrüt, köhnə kişilər deyir ki, kişinin üzü tükürə olmaz. Bəli, bəli, kişi... Olmaz! Köhnələrdir, olmaz. Allah kişini eləyəm. Məhəmməd Peyğəmbərin üzü tükürə olmaz. Amma xarizma da verir də yaraşana. Vermir. Yox. Mən heç sevmirəm üzü tərtəmiz olan kişi. Kişinin üzü tükürə olmaz. Vay, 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 vay.
balta ilə. Təmizdir üzümü. Belə yaxşı. Amma indi hər kəs saxlayırsa qal. Mən üzümə tük çıxanda belə nəzərdəyəm. Amma elə adam yaraşır və yaraşır. Hamısı yenə nədəndir üzümü? Tənbəllikdəndir. Tənbəldilər. O da tənbəllikdəndir. Axotları yoxdur üzlərinin qarşısında. Oturun, oturun. Bax, gənc oğlandılar da hamısı. Hamısı gənc oğlandı. Qızlar bir araya yığışanda nədən danışırlar daha çox? Giririk tez İnstagrama, o şəkil böyüdürük, bunun filan yerinə bax, buna bax, bu əməliyyatlıdır, yox bu əməliyyatsızdır filan. Söhbət-söhbət açır, söhbət-söhbət açır. Nənə çox maraqlıdır. Bax, siz hamınız bir araya gəlirsiniz də, günlərlə olur ki, evə gəlmir. Yalandan deyir, Eyvazgildə qalmışam, Vüsalgildə qalmışam. Yəni, onu biz hamımız çox gözəl bilirik ailəlikcə. Hətta evə gecikən kimi atam ələ salır, deyir, yəqin Eyvazgilə gedir. Siz nə iş görürsünüz? Hə, Vüsal, Eyvazın qardaşı kimi. Birdən vacib iş olanda Zülfü bizi tərk edir. Gedir hardasa çörək, tək çörək yeməyə. Belə hadisələri tez-tez cərəyən. Özü ilə və Eyvazla baş-başa qalır. Yox, Eyvazla nədir? Yox, bizə deyir, onlara gedirəm. Yox, bir görsünüz ki, deyir ki, məsələn, mənim işim var da, gedir, da bilmirik, getdi, harasa gedir. Sonra zəyən vursan ki, hardasan, deyir, tək çörək yeyirəm. Mahnı yazırım. Da orası bilmirəm. Onun mahnı yazdığı yerlər başqadır, əzizim. O, başqa yerlərdə mahnı yazır. O, başqa yerlərdə mahnı yazır. O, sözləri yazıram. Və bir sirri açmaq istəyirəm. İlk dəfə mahnını dəniz kənarında yazıb, ilk sevgilisi onu tərk eləyəndə. Tərk eləyəndə yox. O da çox haqlıydı, əccəb elədi. Yaxşı elədi. Elə bir addım atmışdı ki, o addımda mən də onu tərk eləyərdim qız olsaydım, onun xanımı olsaydım. Amma o addım bu insanı sənətə gətirdi. Zülfü elədi. Bəli, və o arxiv şəkilləri sən doğrudan da saxla. Mütləq. Çünki çox tez bir zamanda çox böyük yüksəklərdən gələcək səslərin. İnşallah. Amma istəyirəm. Evdə adam azalanda sevindirləri görsünəm. Hə, demişəm, özün çıx get, otağım bizə qalsın. Görsən, Zülfü. Zarfat eləyirəm. Canım qaqam mən. Maç eləyim, maç eləyim. Qalmadı. Nə? Nə bilim. Yox, heç nə çəkməmişəm, qalsın. Narahat olma. Getdiyin qız deyəcək ki, kimi deyirsən ki, bacım öpür. Getdiyin qız buradadır, bu bilirsən. Hə, onda yaxşı get yanına. Onda get yanına. Təşəkkür edirəm geyimimə görə Solo Butikəm. Minnətdaram, əziz Solo Butik. Allah hər kəsi mehriban eləsin. Yaxşıya yaxşı, pisə pis deməyi həmişə bacaraq. Xanımlar, çox xahiş edirəm ki, paxıllıq və qıskancılıq hissini bir kənara qoyun. Gözəl qıza gözəlsən demək lazımdır. Mən Mələklə can bir qətdə deyiləm. Hər gün bərabər deyilik və çox şeyləri paylaşmırıq. Çünki mənim işdən başım açılmır. Mən heç bir rəfiqəmə, heç bir dostuma vaxt ayıra bilmirəm. Amma gözəl adamı deyərlər də gözəlsən. Yəni, burada pis nə var ki? Nə qəşək qızdır. Ay, sağ ol. Gör, nə qəşək qızdır. Özüm bilərəm, sağ ol. Doğrudan. Çünki onun ürəyi gözəldir, ürəyi təmizdir. Əsas oldu ki, tənbəlliyin daşını atın, üzünüzü qırxın. Qırxaq. Rica edirəm sizdən. Hamısı bu formaya salmaq, qırxmaqdan daha çox vaxta başa gəlir. Bilirsən, olsun. Mələyim, gəl də bura. Mələyim. Yenə əsəbləşirsən, oğlum. Mələyim, bizi ancaq ondan sən qutara bilərsən. Bax, bu gözəl figuralı xanımla sizdən sağollaşıram. Yenə saat 12-də Dalga TV-də görüşəcəyik. Və burada nə baş verirsə, hamısı gələn həftə X mağazində manşet olacaq. Səndi mənə, səni sevirəm Qıymam bu sevgimi səndi mənə, səni istərəm Nə olar bir dəfə səndi mənə, səni sevirəm Qıymam bu sevgimi səndi mənə, səni istərəm
yaşasa ölerdim. Gül dese gülerdim. Ben onun bir gülüşüne dünyaları vererdim. Niye bu ayrılık ahı ne oldu? Sevgi yerine yüreğe gem doldu. Neye lazım bu kadar dert? Sevginin bak özü de yoruldu. Ne oldu defesen demenler seni sevirem. Sonsuz geçir akı günlerin pis. Zamanın akarını bırak dedin ama olmadı. Kırılıp kaldı kalbiniz dostum. Dinle sözleri kulak as. Vefasız kızdın sana yar olmaz. Aylar keçe keçe öldün gece nece. Dedin yok gayrısı beni avutmaz. O geldi gördü ama gördü döndü ama. Senin acılığına başkasını sevdi ama. Bile bile bunu sana niye edir o. Hele evvezine tuz sefi yarana. Besti kız artık yeter. Onun halı bak günme günme de. Ne olur dönesen bence çatasan tadına. Gel gelerin tek kat hayatına. Ne olur bir defa sen demenler seni sevirem.